8-ci fəsil İmam Rıza əleyhisselamın həyatı. İmam Rıza əleyhisselam Harunun dövründə əmin və məmun, təfavütlər, təzadlar. Nə üçün məmun hakimiyyəti İmam Rıza əleyhisselama vermək istəyirdi? İmam Rıza əleyhisselamın məmunun hilələri qarşısında tutduğu mənfi mövqeylər, biganə ideyalara qarşı İmam Rıza əleyhisselamın planı, İmam Rıza əleyhisselamın digər din və təriqət nümayəndələri ilə münazirələri. İmam Rıza əleyhisselamın həyatı barədə qısa məlumat. İmam Əli ibn Musa hicrətin 148-ci ili Zilqədə ayının 11-də anadan olmuşdur. Atası İmam Kazım, anası isə Tuqtəm adlı fəzilətli bir qadın olmuş. İmam Rıza əleyhisselam anadan olduqdan sonra İmam Kazım əleyhisselam o xanıma Tahirə adı vermişdir. İmam Əli ibn Musa əleyhisselamın künyəsi Əbülhəsən, ləqəbi Rıza olmuşdur. İmam Rıza əleyhisselam atası İmam Kazım əleyhisselam hicrətin 183-cü ilində Bağdad zindanında şəhid olduqdan sonra 35 yaşında imamətə çatmışdır. İmam Rıza əleyhisselamın müasir olmuş xəlifələr. İmam Rıza əleyhisselam imam olduğu 20 ilin 10-unu Harun Ər-Rəşidlə, 5 ilini Məhəmməd Əminlə, son 5 ilini isə Abdullah Əl-Məmunla həmzaman olmuşdur. İmam Rıza əleyhisselam Məmunun hakimiyyətinə gəlişinə qədər öz doğma vətəni müqəddəs Mədinə şəhərində yaşayırdı. Məmun hakimiyyətə gəldikdən sonra o həzrəti Xorasana çağırtdırır. Nəhayət o həzrət hicrətin 203-cü ilinin səfər ayında 55 yaşında olarkən şəhadətə qovuşur və elə Xorasanda da Məşhəd şəhərində dəfn olunur. İmam Rıza əleyhisselam Harunun dövründə. Hicrətin 183-cü ili İmam Kazım əleyhisselam Harunun əmri ilə Bağdad zindanında zəhərlənib şəhid olduqdan sonra İmam Rıza əleyhisselam imam olduğu müddətin 10 ilini Harunla bir dövrdə yaşamışdır. Bu müddət Harunun özbaşınalıq, azğınlıq mühiti olması ilə yanaşı, həm də İmam Rıza əleyhisselamın nisbətən az yaşadığı və elmi mədəni fəaliyyət dövrü hesab olunur. Çünki Harun bu müddət ərzində o həzrətə toxunmamış və İmam Rıza əleyhisselam açıq şəkildə fəaliyyət aparmışdır. Buna görə də o həzrətin yetirdiyi şagirdlər, İslami elmlər ocağında təlim etdiyi Quran həqiqətləri və İslam marifi də məhz bu dövrə təsadüf edir. Harunun təzyiqləri azaldaraq İmam Rıza əleyhisselamı nisbətən azad buraxmasının səbəbi bəlkə də onun İmam Kazım əleyhisselamın qətlindən yaranan nigarançılığıdır. Harun bu böyük cinayətin üstünü örtməyə çalışsa da məsələnin üstü açılır və cəmaatda ona qarşı böyük nifrət hissi oyanır. Buna görə də Harun birtəhər özünə bəraət qazandırmaq istəyirdi. Onun İmam Kazım əleyhisselamın pak cənazəsini zalimların əlindən alıb böyük hörmətlə dəfn edən əmsi Süleyman ibn Əbu Cəfərə yazdığı Allah Sindi ibn Şahikə lənət eləsin. O, bu işi mənim icazəm olmadan görmüşdür məzmunlu məktubu da bu məsələni bir daha sübut edir. Bu məsələni təsdiq edən başqa bir fakt da Harunla Yəhya ibn Xalid Bərməkinin İmam Kazım əleyhisselam barədəki söhbətidir. Hələ əvvəllərdən İmam Kazım əleyhisselamdan Haruna şikayət etmiş, Yəhya Haruna dedi, Musa ibn Cəfərdən İmam Kazım əleyhisselamdan sonra onun oğlu yerinə keçərək imamət iddiası edir. Demək istəyirdi ki, yaxşı olar indidən xəlifənin məmurları onu nəzarət altına alsınlar. Hələ İmam Kazım əleyhisselamın şəhadətini unutmayan və hələ də onun aqibətindən nigarançılıq çəkən Harun dedi, atasının başına gətirdiyimiz bəs deyil, istəyirsən ki, bir dəfəlik qılınc götürüb bütün ələviləri qırım. Harunun qəzəbi sarayda olanları sakitləşdirib, icazə vermədi ki, bir də kimsə İmam Rıza əleyhisselamın ardınca pis-pis sözlər danışsın. İmam Rıza əleyhisselam Harunun xəlifə olduğu müddətdə yaranmış bu fürsətdən istifadə edib, öz imamətini aşkar edir və bu barədə ata-babalarından fərqli olaraq
heç də təqiyyə etmirdi. Hətta o həzrətin bəzi dostları onu bu işindən çəkindirir. İmam əleyhisselam isə onları arxayın edib buyururdu ki, Harundan ona heç bir xətər toxunmayacaq. Səfvan İbn Yəhya deyir, İmam Kazım əleyhisselam vəfat etdikdən sonra İmam Rıza əleyhisselam imamət məqamını aşkar etdikdə o həzrətə deyildi, siz çox məsuliyyətli bir işi aşkar edirsiniz. Biz bu zalımı, yəni Harunu sizin üçün çox təhlükəli sanırıq. İmam Rıza əleyhisselam buyurdu, o nə qədər çalışsa da mənə bir şey edə bilməyəcək. Həmçinin Məhəmməd İbn Sənan rəvayət edib deyir ki, Harun xəlifə olduğu vaxt İmam Rıza əleyhisselama dedim, Harunun qılıncından hələ də qan damcıladığı halda siz imamət məqamınızı aşkar edərək atanızın yerinə keçmisiniz. İmam Rıza əleyhisselam buyurdu, Peyğəmbər Səlavatıllahın sözü mənə qüvvət verərək məni cürətləndirir. O həzrət buyurmuşdur, əgər Əbu Cəhil mənim başımdan bir tük əskik edərsə, onda mən heç Peyğəmbər deyiləm. Mən də sizə deyirəm ki, əgər Harun mənim başımdan bir tük əskik edərsə, onda mən də heç imam deyiləm. Əmin və məmun, təfavütlər, təzadlar. Harun özü hakimiyyətdə olarkən anası Zübeydə olan Məhəmməd Əmini öz vəli-əhdi seçib cəmaatdan onun üçün beyət alır və anası İranlı qızı olan Abdullah Əl-Məmunu isə özünün ikinci vəli-əhdi təyin edir. Hicrətin 193-cü ilində Haruna xəbər verirlər ki, Xorasan əyalətinin şəhərlərində cəmaat qiyam etmiş, ordu başçıları nə qədər çalışsalar da qiyamı yatıra bilməmişlər. Harun öz vəzir vəkili müşavirləri ilə məsləhətləşdikdən sonra bu qərara gəlir ki, özü şəxsən qiyam qaldırılmış məntəqəyə gedib, xilafət ordusunun qiyamı yatırtmaq üçün Xorasanlıların canına salsın. Bu məqsədlə oğlu Əmini Bağdadda öz yerində saxlayıb, Xorasana vali təyin etdiyi oğlu Məmunu isə özü ilə qiyam məntəqəsinə aparır. Harun qiyamı yatırda bilir və necə deyərlər səsküyün qarşısını alır. Ancaq o bir daha xilafətin mərkəzi olan Bağdada qayıda bilmir. Hicrətin 193-cü ili Cəmadül-Uxra, yəni Cəmadül-Saniyə ayının 3-də Məşhəd şəhərinin yaxınlığındakı Tuz şəhərində vəfat edir və iki qardaşı rəqabət səhnəsində yalqız buraxır. Xəlifə Əminin məğlub olması. Harun Tuz şəhərində vəfat etdikdən dərhal sonra cəmaat onun Bağdadda qalmış oğlu Əminə beyət edir. Onun xəlifə olmasından cəmi 18 gün keçməmiş, qardaşı Məmunu vəli-əhdlikdən çıxarıb, öz oğlu Musanı vəli-əhd seçmək fikrinə düşür. O, bu barədə öz vəzirləri ilə məsləhətləşsə də, Məmunun vəli-əhdlikdən çıxarılmasını təkid edən Əli İbn İsa Mahandan başqa heç kəs bu fikirlə razılaşmır. Əmin isə axırda qardaşının vəli-əhdlikdən çıxarılması barədə qərar verir. Məmun da öz növbəsində qardaşının bu hərəkətinə cavab olaraq onu xəlifəlik məqamından kənarlaşdırır. Aparılan bir sıra nizami mübarizələrdən sonra nəhayət Hicrətin 198-ci ilində Əmin öldürülür. Beləliklə ölkənin bütün işləri Məmunun ixtiyarına keçir. İmam Rıza əleyhisselamın xəlifə Əminin dövründəki nisbi azadlığı. Xəlifə Əminin hakimiyyəti və Harunun ölümündən Məmunun hakimiyyətə gəldiyi dövrə qədər İmam Rıza əleyhisselam ilə dövlət məmurları arasında heç bir toqquşma tarixdə gözə dəymir. Məlum məsələdir ki, Bəni Abbas xəlifələri daxili ixtilaflara, Əminlə Məmun arasındakı münaqişələrə, Məmunun vəli-əhdlikdən çıxarılıb, Əminin oğlu Musanın vəli-əhd seçilməsi kimi çəkişmələrə məruz qaldıqları kiçik bir müddətdə, İmam Rıza əleyhisselam və ümumiyyətlə Əli əleyhisselamın nəslindən olanlara əziyyət etməyə heç vaxt tapa bilməmişdilər. Biz bu illəri 193-198 hicri qəməri illərini İmam Rıza əleyhisselamın nisbi azadlıq və o həzrətin mədəniyyət təbliğləri aparması üçün yaxşı fürsət tapdığı bir dövr hesab edə bilərik. Məmun kimdir? Məmunun anası Məracil adlı Xorasanlı bir kəniz olmuş. Oğlunun anadan olmasından bir neçə gün sonra vəfat etmiş. Beləliklə də Məmun anasız və yetim bir uşaq kimi saxlanılmışdır.
Tarixçilər yazırlar ki, Məmunun anası Harunun aşbazxanasında olan kənizlərin ən eybəcəri və ən çirkini olmuşdur. Bu məsələnin özü onun necə hamilə olmaq dastanını sübut edir. Məmun hicrətin 170-ci ilində atası Harunun xəlifəlik məqamına çatdığı gün anadan olmuş, hicrətin 218-ci ilində vəfat etmişdir. Atası Məmunu tərbiyələndirmək üçün onu Cəfər İbn Yəhya Bərməkiyə tapşırır. Ona Zür-Riyasəteyn ləqəbi ilə məşhur olub, sonralar Məmunun öz vəziri olmuş Fəzl İbn Səhl adlı bir şəxs tərbiyə verir. Məmun ordunun ali baş komandanlığını isə Tahir İbn Hüseyn Zül-Yəmineyni təyin etmişdi. Məmunun xüsusiyyətləri. Məmunun həyatı başdan ayağa fəaliyyətlə dolu olmuş və o hər hansı bir rifah, asayiş və əyləncədən uzaq olmuşdur. Onun həyatı Zübeydənin qucağında böyümüş qardaşı Əminin həyatının tam əksinə idi. Zübeydəni tanıyan hər hansı bir şəxs Əminin həyat tərzinin nə dərəcədə əyləncə və keyflə keçdiyini asanlıqla anlaya bilər. Məmun heç də qardaşı kimi özünü bir o qədər də əsl nəcabətli bilmirdi. Nə təkcə öz gələcəyinə arxayın deyildi, üstəlik çox yaxşı başa düşürdü ki, Abbasilər onun hakimiyyətinə tabi olmayacaqlar. Buna görə də özünü ona arxalana biləcək bir dayaqsız bilir, məhz bu səbəbdən qollarını çırmalayıb, gələcək işlər barədə planlar çəkməyə başlayır. Məmunun tutduğu mövqeyini anladıqdan sonra, həmçinin qardaşı Əminin bəzi cəhətlərdə ondan üstün, özünü isə həmin cəhətlərdən məhrum olduğunu başa düşdükdən sonra, gələcək planlarını təyin edə bildi. Əminin buraxdığı səhvlər eyni zamanda onun üçün ibrət dərsi oldu. Məsələn, Fəzl başı əyləncəyə qarışmış Əminin səhvlərini görüb Məmuna deyirdi ki, sən özünü təqvalı, dindar və əxlaqlı göstər. Məmun da Fəzl dediyi kimi edərək Əminin ciddi yanaşmadığı işlərə çox ciddiyyətlə yanaşırdı. Ümumiyyətlə Məmun müxtəlif elm sahələrində şöhrətlənmiş və öz taytuşlarından, hətta bütün Abbasi nümayəndələrindən üstün idi. Bəziləri deyirdilər ki, Abbasilər arasında Məmundan biliklisi yoxdur. İbn Nədim onun haqqında yazmışdır. Məmun bütün xəlifələrlə müqayisədə fiqh və əqaid elmlərində alim idi. Həmçinin Həzrəti Əli əleyhissalamdan rəvayət olunmuşdur ki, bir gün o Həzrət Bəni Abbas sülaləsi haqqında danışarkən buyurmuşdur. Onların yeddincisi, yəni Məmun, hamısından bilikli olacaqdır. Suyuti, İbn Təğrib Bərdi və İbn Şakir Kətibi Məmunu bu cür tərifləmişlər. Məmun uzaqgörənlik, iradə, səbir, bilik, zirəklik, heybət, şücaət və şərafət və səxavət baxımından Bəni Abbasın ən yaxşısı olmuşdur. Düzdür, bu xüsusiyyətlərin hamısını Qur'anı məxluq bilməsi ilə ləkələmişdi. Məmunun atası da onun qardaşı Əmindən üstün olduğunu vurğulayıb demişdi. Belə qərara gəlmişəm ki, vəli-əhdlik məsələsində dəyişiklik edib onu elə bir şəxsə tapşırım ki, əxlaqını daha çox bəyənir, rəftarını xoşlayır, siyasətinə arxayın, zəiflik və süstlük baxımından ondan arxayınam. Bu da Abdullah Əl-Məmundan başqa bir şəxs deyildir. Ancaq Bəni Abbas öz nəfslərinin tələblərinə əsasən Məhəmmədi, yəni Əmini istəyir. Çünki o özü də nəfsani istəklərinin ardınca olub, əli israf cəhətdən açıqdır və onun qərar çıxarmasında qadın və kənizlərin də rolu var. Abdullah Əl-Məmunun isə gözəl metodu, özünə məxsus rəyi vardır və bu cür böyük bir vəzifəni mənimsəməyə etibarlı şəxsdir. İmam Rıza əleyhissalam Məmunun dövründə. Məmunun hakimiyyətə gəlişi ilə İmam Rıza əleyhissalamın həyatında yeni bir səhifə açılır. Bu elə bir səhifə idi ki, başdan ayağa İmam Rıza əleyhissalamın qəmli qüssəli illəri ilə dolu idi. Xəlifəlik məqamını qəsb edənlərin, istər Bəni Üməyyədən olsun, istərsə də Bəni Abbasdan ən çox qorxduqları şəxslər Əli əleyhissalamın övladları olmuşdur. Çünki cəmaat hamısı da olmasa böyük bir qismi xəlifə olmağı onların haqqı bilir və üstəlik onları hər cür fəzilət sahibi bilirdi. Elə buna görə də Əli əleyhissalam övladları daima işgəncələrə məruz qalaraq xəlifələr tərəfindən əziyyət çəkir, axırda da onların əli ilə şəhid olurdular. Məmun isə şiəliyə rəğbət bəsləyir və ətrafındakilərin də əksəriyyəti Həzrəti Əli əleyhissalamın övladlarına qarşı mehriban olub, onlara xüsusi hörmət bəsləyən İranlılardan ibarət idi.
Bu səbəbdən Məmun öz ata-babası Harun və Mənsur kimi imamı həbs edib ona əziyyət verə bilmirdi. Buna görə də Məmun yeni bir metod fikirləşir. Düzdür, bu metod heç də sabiqəsiz olmamış və keçmiş xəlifələrin dövründə icra olunmuşdu. Ancaq necə də olsa kənardan biraz yaxşı nəzərə çarpırdı. Ondan sonraki xəlifələr də məhz bu metoddan istifadə etməyə başlayırlar. Məmun bu qərara gəlir ki, İmam Rıza əleyhisselamı öz iqamətgahı yerləşən Mərv şəhərinə gətirib, o həzrətlə mehribancasına rəftar etsin və onun elmi ictimai mövqeyindən istifadə etməklə yanaşı, bütün işlərini nəzarət altına alsın. Məmunun İmam Rıza əleyhisselamı Xorasana dəvət etməsi. Məmun əvvəlcə İmam Rıza əleyhisselamı Əli əleyhisselamın nəslinin adlı sanlı şəxsləri ilə birlikdə xilafət mərkəzinə hörmətlə dəvət etdi. İmam Rıza əleyhisselam Məmunun dəvətini qəbul etmədi. Lakin Məmun çox təkid etdikdən və İmam Rıza əleyhisselam ilə onun arasında çoxlu məktublaşılmalar olduqdan sonra nəhayət o Həzrət Əli əleyhisselamın nəslindən olan bir dəstə adlı sanlı şəxslərlə birlikdə Mərv istiqamətində hərəkət etdi. Məmun İmam Rıza əleyhisselamın karvanını gətirmək vəzifəsinə təyin olunmuş Cüludiyə, digər bir rəvayətə görə isə Rəca ibn Əbu Zəhhana tapşırmışdı ki, karvandakılara, xüsusən də İmam Rıza əleyhisselama lazımı hörmət etsin. Ancaq İmam Rıza əleyhisselam cəmaatı xəbərdar etsin deyə qəsdən bu səfərdən narazı qaldığını bildirirdi. O Həzrət Mədinədən çıxmağa hazırlaşanda qohum əqrabasını yığıb onlardan onun halına ağlamasını istəyərkən buyurmuşdur. Mən bir daha öz ailəmə tərəf qayıtmayacağam. Sonra Peyğəmbər Səlavatıllahla vidalaşmaq məqsədi ilə o Həzrətin məscidinə daxil oldu. İmam neçə dəfə vidalaşsa da yenə Peyğəmbərin qəbrinə tərəf qayıdıb uca səslə ağladı. Müxəvvil Sistanı yazır, bu zaman o Həzrətin yanına gəlib salam verərək səfərinin uğurlu olmasını dilədim. O buyurdu, mənə yaxşı-yaxşı bax. Cəddim Peyğəmbərin yanından uzaqlaşıb qürbətdə öləcək və Harunun yanında dəfn olunacağam. İmam Rıza əleyhisselamın karvanının Mədinədən Mərvə gəldiyi yol Məmunun göstərişinə əsasən Bəsrə, Əhvaz və Fars şəhərlərindən keçirdi. Ola bilər ki, Məmun ona görə bu yolu seçmişdi ki, karvan şiyələrin mərkəzi olan Cəbəl, yəni İranın dağlıq hissəsindən Həmədan və Qəzvinə qədərki ərazisi Kufə, Kirmanşah və Qum şəhərindən keçməsin. İmam Rıza əleyhisselama xilafətin təklifi. İmam Rıza əleyhisselamın hərəkət etdiyi karvan Şəvval ayında Mərv şəhərinə çatır. Şəhərdən neçə fərsəx kənarda Məmun, Fəzl ibn Səhl və Bəni Abbasdan olan digər nümayəndələr İmam əleyhisselamın pişvazına çıxaraq böyük ehtiramla karvanı şəhərə daxil edirlər. Məmunun əmrinə əsasən rifah və asayiş üçün lazım olan hər cür şərait İmam əleyhisselamın ixtiyarına qoyulur. Yol yorğunluğunun çıxması məqsədi ilə bir neçə gün davam edən istirahətdən sonra İmam Rıza əleyhisselam ilə Məmun arasında müzakirələr başlayır. Və Məmun hakimiyyəti qəbul etməyi İmam Rıza əleyhisselama təklif edir. İmam Rıza əleyhisselam bu təklifdən ciddi şəkildə imtina edir. Fəzl ibn Səhl heyrətlə deyir, xəlifəlik məqamını o günkü kimi heç vaxt dəyərsiz və ləyaqətsiz görmədim. Məmun hakimiyyəti Əli ibn Musa Ər-Riza əleyhisselama təklif edir. O isə hakimiyyəti qəbul etmirdi. İmam Rıza əleyhisselamın imtina edəcəyini bəlkə də qabaqcadan təxmin etmiş Məmun dedi, İndi ki belədir, onda vəliəhdliyi qəbul et. İmam Rıza əleyhisselam buyurdu, məni bunda da üzürlü hesab et. Məmun bu dəfə İmam əleyhisselamı üzürlü hesab etməyib, hissli halda bu cümləni dedi. Ömər ibn Xəttab vəfat edərkən 6 nəfərdən ibarət şura təyin etdi. Şuranın üzvlərindən biri də Əmir-əl-Müminin Əli əleyhisselam idi. Ömər həm də vəsiyyət etmişdi ki, kim müxalifətçilik edərsə boynu vurulsun. İndi sən də mənim təklifimi qəbul etməlisən, çünki mən bundan başqa çarə görmürəm. Məmun əslində bu sözlərlə İmam əleyhisselamı hədəliyirdi. Sonra daha açıq şəkildə İmam əleyhisselamı təhdid edib dedi, sən həmişə mənim fikrimin əksinə hərəkət edir və özünü mənim qüdrətimdən amanda görürsən. And olsun Allaha ki, əgər vəliəhdlikdən imtina etsən,
səni güclə onu qəbul etməyə məcbur edəcəyəm. Əgər onda da qəbul etməsən, səni öldürəcəyəm. İmam Rza əleyhissalam məcbur olub, məmunun təklifini qəbul edərək buyurdu: Mən vəliəhdliyi bu şərtlə qəbul edərəm ki, ölkə işlərində bir dənə də olsun hökm verməyim və hakimiyyət orqanlarında da hakim təyin edib çıxartmaq, hökm və fətva vermək kimi işlərə qarışmayım. Həyata keçirilməyən vəliəhdlik məqamı. Mərv şəhərinin əhalisi hicrətin 201-ci ilinin Ramazan ayının orucunu tutmağa hazırlaşdığı ərəfədə İmam Rza əleyhissalamın vəliəhd seçilməsi xəbəri yayılmağa başlayır. Əhali bu xəbəri heyrət dolu sevinclə qarşılayır. Ramazan ayının 7-si həftənin 1-ci günü məmun öz dəsti xətti ilə vəliəhd təyin edilməsi məsələsini yazır və onun arxasında da İmam Rza əleyhissalamdan başdan başa işarə və eyham ilə dolu olan bir müqəddimə qeyd etdikdən sonra vəliəhd seçilməsinə razılıq verməsi barədə öz imzasını çəkir. İmam onu da qeyd edir ki, bu iş heç vaxt baş tutmayacaq, yəni həyata keçməyəcək. Sonra da həmin sənədlə əlaqədar Yəhya ibn Əksəm, Abdullah ibn Tahir, Fəzl ibn Səhl kimi ölkə və ordu başçıları da bu məsələdə şahid duraraq onu təsdiqlədilər. Ramazan ayının 10-cu günü cümə axşamı təntənəli şəkildə təşkil olunmuş məclisdə cəmaat İmam Rza əleyhissalama beyət etdi. Beləliklə o həzrət xəlifənin vəliəhdlik kürsüsünə əyləşdi. Xəlifənin əmri ilə İmam əleyhissalama tərəf beyət əli uzadan ilk şəxs məmunun öz oğlu Abbas olmuş. Onun ardınca isə baş vəzir Fəzl ibn Səhl, saray müftüsü Yəhya ibn Əksəm, ordu başçısı Abdullah ibn Tahir, daha sonra isə hamlıqla məclisdə iştirak edən bütün Bəni Abbas əyan əşrafi o həzrətə beyət etmişdilər. İmam Rza əleyhissalamın vəliəhd seçilməsi təbii ki, o həzrətin dostları üçün baş ucalığı idi. Lakin İmam Rza əleyhissalamın özü bu hadisədən çox narahat və qəmgin idi. O həzrət bir kişinin həddindən artıq çox sevindiyini gördükdə onu öz yanına çağırıb buyurdu: Bu işə bel bağlayıb sevinmə, çünki bu baş tutmayacaq. Məmunun xilafəti İmam Rza əleyhissalama təklifində qəsdi. Məmunun dövründəki siyasi vəziyyət və şəraiti nəzərdən keçirdikdə, məlum olur ki, bir sıra siyasi çətinliklərlə üzləşməli olmuş və bu çıxılmaz vəziyyətlərdən üzü ağ çıxmağı üçün çarə axtarılmış. Nəhayət, Məmun bu vəziyyətdən çıxmaq üçün bir neçə cəhətli bir siyasət irəli sürür ki, bu da məhz İmam Rza əleyhissalamı vəliəhd seçməkdən ibarət olmuşdur. İndi Məmunun üzləşdiyi siyasi çətinlikləri oxucuların nəzərinə çatdırırıq. 1. Əbbasilərin Məmundan narazılığı. Tarixçilərin hamısının bir nəfər kimi Məmunun ümumiyyətlə əmindən qat-qat üstün və xəlifəliyə daha layiq olmasını qeyd etmələrinə baxmayaraq, Bəni Abbas nümayəndələri onunla müxalif idilər. Qeyd etdiyimiz kimi Harunun özü də bu iki qardaş arasındakı açıq-aşkar təvafütə diqqət yetirmiş və Abbasilərin Məmunla müxalifətçilik edəcəyindən gileylənirdi. Ola bilsin Abbasilərin Məmundan narazı olmalarının səbəbi bu olub ki, Məmunun qardaşı Əmin əsl Abbasın nümayəndəsi idi. Çünki atası Harun, anası da Zübeydə olmuşdur. Zübeydə özü də bir haşimi olmaqla bərabər həm də Mənsur Dəvaniqinin nəvəsi, eyni zamanda Abbasilərin ən şərəfli qadını olmuşdur. Əmin Harun Ər-Rəşidin süd qardaşı və sarayının ən nüfuzlu şəxsiyyəti sayılan Fəzl ibn Yəhya Bərməkinin qucağında böyümüş, Fəzl ibn Rəbi isə onun qəyyumu olmuşdur. Onun babası Xəlifə Osmanın azad etdiyi qul olmuş və buna görə də Fəzlin Abbasilərə olan məhəbbətində kimsə şəkk etmirdi. Məmun isə əvvəla Cəfər ibn Yəhya Bərməkinin qucağında böyümüş, Cəfərin isə nüfuzu qardaşı Fəzildən qat-qat aşağı olmuşdur. İkincisi də onun qəyyumu olan şəxs heç də Abbasilərin ürəyincə deyildi. Çünki Abbasilər onu Ərəblərə meyilli olmaqda müttəhəm edirdilər. Üstəlik Məmunun qəyyumu ilə Əminin qəyyumu Fəzl ibn Rəbi arasında son dərəcə kin-küdurət hakim idi. O sonradan Məmunun baş vəzir vəzifəsinə təyin etdiyi İranlı Fəzl ibn Səhl olmuşdur. O sonradan Məmunun baş vəzir vəzifəsinə təyin etdiyi İranlı Fəzl ibn Səhl olmuşdur. Abbasilər İranlılardan qorxur və onların əlindən artıq boğaza yığılmışlar. Buna görə də tez
saraydakı bütün İranlıları, yəni farsları türk və başqa millətlərlə əvəz etdilər. 2. Əminin daha üstün mövqeyi. Əminin hakimiyyətini möhkəmlətmək üçün fəaliyyət göstərən, etibar edə biləcək çoxsaylı dost və dayaqları var idi. Bunlar onun dayıları Fəzil İbn Yəhya Bərməki, Bərməklərin əksəriyyəti, anası Zübeydə və həm də ərəblərdən ibarət idilər. Bunlar Harun Ər-Rəşidi öz təsiri altına alaraq, ölkənin siyasi idarəçiliyində mühüm rol oynayan nüfuzlu şəxslər olduğu üçün artıq təbii məsələdir ki, Harun onların qarşısında aciz qalıb, nəticədə onların göstərişinə uyğun olaraq vəliəhdlik məqamına kiçik oğlu Əmini seçməli, böyük oğlu Məmunu isə Əmindən sonraki vəliəhd təyin etməli idi. Əminin birinci vəliəhd olmasında bəlkə də dayısı İsa İbn Cəfərin yüksək mövqedə durması və eləcə də Bəni Abbasın nəsil təəssübkeşliyi əsas rol oynamışdır. Əlbəttə bu məsələdə əsas rol oynayanlardan biri də Zübeydə olmuşdur ki, o da öz növbəsində məsələni oğlu Əminin xeyrinə başa çatdırmışdı. Bundan əlavə ərəblər arasındakı nəsil təəssübkeşliyi də çox güman ki, Harunun Əmini Məmundan üstün tutmasında öz işini görmüşdü. Tarixçilərdən bəziləri bu məsələyə aşağıdakı ifadə ilə toxunmuşlar. Hicrətin 176-cı ilində Harun Ər-Rəşid Məmunun qardaşı Əmindən sonra vəliəhd olacağı haqda qərar çıxarır. Məmun yaş cəhətdən bir ay qardaşı Əmindən böyük idi. Ancaq Əmin Cəfər qızı Zübeydədən, o, yəni Zübeydə isə Haşimi qadınlarından olmuşdur. Məmun isə Məracil adlı bir kənizdən olmuş. Onun özü isə Məmunu doğduqdan bir neçə gün sonra vəfat etmişdi. Məmunun arxalandığı nə idi? Məmunun atasının onu ikinci vəliəhd təyin etməsinə baxmayaraq, bu heç də Məmunu gələcəkdə hakimiyyətə çatmağa arxain etmirdi. Çünki o, nə vaxtsa qardaşı və digər Abbasi əyan əşrəfinin vədlərinə əməl etməyəcəklərindən qorxur və onların vədlərinə sadiq qalacaqlarına arxain deyildi. Belə olduğu halda Məmun öz mövqeyinin təhlükə qarşısında durduğunu görəndə başqalarına arxalana bilərdimi? Məmun hakimiyyətə necə çata bilər və hakimiyyətə çatdıqdan sonra onu necə qoruyub saxlaya bilər? Bunlar Məmunun daima fikrində dolandırdığı suallar idi. O son dərəcə diqqət, zirəklik və düşüncə ilə bu suallara cavab tapmalı, sonra isə həmin cavablara uyğun olaraq öz hərəkətini başlamalı idi. İndi isə Məmunun müxtəlif dəstələr arasından hansını arxalana bilib, intizarında olduğu həm öz əleyhinə, həm də hökumətinə qarşı təhlükələr zamanı əlbir ola biləcəyi dəstəni müəyyənləşdirmək üçün bu dəstələrin Məmuna olan münasibətini araşdırırıq. 1. Ələvilərin Məmuna olan münasibəti. Məlum məsələdir ki, Ələvilər nə təkcə Məmunun, eləcə də heç bir Abbasi xəlifəsinin hakimiyyətini qəbul etmirdilər. Çünki onların öz arasında hakimiyyətə gəlməyə daha layiqli olan şəxslər var idi. Bundan da əlavə Məmunun mənsub olduğu sülaləyə, Bəni Abbasa Əli əleyhissalamın övladları daha çox nifrət bəsləyirdilər. Çünki onlar Ələvilərə Bəni Üməyyənin etdiyi zülmdən də çox əzab-əziyyət etmişdilər. Bəni Abbasın Ələvilərin qanını necə axıtdığını, onların əmlakını necə qəsb etdiyini, yurd yuvalarından necə didərgin saldığını, bir sözlə daima onların müxtəlif növ əzab-əziyyətlərə məruz qoyduğunu çox yaxşı bilirik. Məmun üçün isə bu çirkin ləkə kifayət idi ki, o nübüvvət ağacının bütün qol budaqlarını qırıb, bir neçə imamın kökünü kəsmiş Harunun oğludur. 2. Ərəblərin Məmuna və yaratdığı sistemə münasibəti. Ərəblər də Məmunun hakimiyyətinə boyun əymirdilər. Bu da onunla əlaqədar idi ki, öncə qeyd etdiyimiz kimi onun anası, tərbiyəçisi və qəyyumunun hamısı qeyri-ərəb olmuşdur. Ərəblər isə əsassız təəssübkeşlikləri nəticəsində digər millətləri Qur'an və Peyğəmbər Səllavatullahın buyurduğunun əksinə olaraq öz nökərləri bilir, təbii ki, Məmunun bu cür olması da ərəblərin bu təəssübkeşliyinə uyğun gəlmirdi. Xüsusən də İranlılar gözəl istedadları nəticəsində elmi və siyasi məqamları ələ keçirərək meydanı məğrur ərəblərə çox dar etmişdilər. Belə olduğu halda isə məlumdur ki, ərəblər İranlılara və eləcə də onlarla əlaqə saxlayan hər hansı bir şəxsə düşmən kəsiləcəklər.
Buna görə də ərəblər Məmuna qarşı nifrət bəsləyirdilər. 3. Əmini öldürmək və arzuların boşa çıxması. Əmini öldürmək zahirdə Məmun üçün nizami bir qələbə sayılsa da, bu ölüm onun plan və məqsədinin əleyhinə yönəlmiş mənfi reaksiyalardan kənar olmamışdır. Məmunun özünü xatircəm etmək üçün istifadə etdiyi metodlar xüsusilə bu reaksiyalara məruz qaldı. O, əmini öldürmək əmrini Tahirə tapşırır. Əminin kəsilmiş başını onun huzuruna gətirən şəxsə isə şükür səcdəsi yerinə getirdikdən sonra 1 milyon dirhəm pul bağışlayır. Sonra da əmr verir ki, qardaşının kəsilmiş başını bir çubuğa keçirib sarayın qarşısından assınlar. Qoy məvacibini almağa gələn hər bir şəxs əvvəl onun başına lənət göndərib, sonra pulunu alsın. Məmun bunlarla da kifayətlənməyib əmr edir ki, əminin kəsilmiş başını Xorasanda gəzdirsinlər. Sonra onu İbrahim İbni Mehdinin yanına göndərərək onu danlayır ki, nəyə görə əmin üçün əzadarlıq edirsən? Bu hadisələrdən sonra Abbasilərdən, ərəblərdən və hətta digər cəmaatdan nə gözləmək olardı? Onların Məmuna münasibəti necə ola bilərdi? Ən azı bunu deyə bilərik ki, Məmun qardaşını öldürüb, bu cür nifrətli hərəkətlər etməklə öz şöhrətini ləkələyir, cəmaatın etimadından uzaqlaşaraq onların nifrətini qazanırdı. Çıxılmaz bir vəziyyət. Deyilənlərdən əlavə Məmunu hakimiyyətə gətirib çıxaran Xorasanlılar da indi ondan üz döndərmiş, bu isə onun üçün böyük bir təhlükə yaratmışdı. Vəziyyətin belə olduğunu görən Ələvilər Məmunla qardaşı arasında gedən mübarizəni fürsət bilib, öz fəaliyyətlərini daha da genişləndirməyə, sıralarının sayını artırmağa başlayırlar. İndi Ələvilərin aşağıda qeyd etdiyimiz müxtəlif yerlərdə qaldırdığı qiyamları nəzərə almaqla Məmunun düşdüyü çıxılmaz mövqeyi təsəvvür edə bilərsiniz. Ələvilərin qiyamları. Bir vaxtlar Məmunun tərəfdarları sırasında olmuş Əbu Səraya Küfədə qiyam qaldırır. Onun ordusu qarşılaşdığı hər hansı bir ordunu məğlub edir və hər hansı şəhərə çatırdısa oranı ələ keçirirdi. Deyilənə görə Əbu Sərayanın qiyam qaldırdığı gündən edam olunduğu günə qədərki 10 ay müddətində xəlifənin 200 min əskəri öldürülmüşdür. Osmanın tərəfdarlarının mərkəzi olan Bəsrə şəhərində də Ələvilər himayə olunur, nəticədə Zeydunlar qiyam qaldırır. Məkkə və Hicaz ətrafında Dibac ləqəbi ilə məşhur olub, Əmir əl-Mu'mininin adlandırılan Məhəmməd ibn Cəfər qiyam qaldırır. Yəməndə İbrahim ibn Musa ibn Cəfər xəlifəyə qarşı qiyam qaldırır. Mədinədə Məhəmməd ibn Süleyman ibn Davud ibn Həsən qiyam qaldırır. Əhalisinin əksəriyyəti əsasən Osmanın tərəfdarları olan Basiddə Cəfər ibn Zeyd ibn Əli və Hüseyn ibn İbrahim ibn Həsən ibn Əli qiyam qaldırırlar. Mədinədə də Məhəmməd ibn İsmail ibn Məhəmməd qiyam edir. Bir sözlə elə bir yer qalmamışdı ki, orada Ələvilərdən biri ya öz istəyi ilə, ya da cəmaatın tələbə əsasında Abbasilərə qarşı qiyam qaldırmasın. İş o yerə çatmışdı ki, Bəni Üməyyə və Bəni Mərvan tərəfdarları kimi tanınmış Beynun Nəhreyn və Şam əhalisi də Əbu Sərayanın həmkar və silahdaşı olan Məhəmməd ibn Məhəmməd Ələvinin tabeçiliyinə keçərək Əbu Sərayaya məktub yazıb bildirir ki, sənin əmrini almaq üçün qasidinin yolunu gözləyirik. Çox cəhətli çıxış yolu. Məmun başa düşmüşdü ki, bu çətinliklərdən çıxmaq üçün aşağıdakı tədbirləri həyata keçirilməlidir. 1. Ələvlərin qaldırdığı qiyamları yatırtmaq. 2. Abbasilər hökumətini şəri hökumət kimi tanımaları barədə Ələvilərdən etiraf almaq. 3. Ələvlərin cəmaat arasındakı hörmətini aradan aparmaq. 4. Ərəblərin xəlifəyə etimadını doğrultmaq. 5. Öz hökumətinin Xorasan əhalisi və eləcə də bütün İranlılar tərəfindən qanuni hökumət kimi qəbul olunması. 6. Əbbasiləri və onların tərəfdarlarını razı salmaq. 7. Cəmaatın Məmuna olan etimadını gücləndirmək. Çünki Məmun qardaşını öldürməsi nəticəsində cəmaatın özünə olan etimadını azaltmışdı. 8. Ən əsası isə onu çox hörmətli bir şəxs tərəfindən gözləyən təhlükədən uzaq olmaq. Bəli, Məmun İmam Rıza əleyhissalamdan həddən artıq qorxu hissi keçirir və özünü o həzrətin təhlükəsindən amanda saxlamaq istəyirdi.
Beləliklə də İmam Rıza əleyhissalamı vəliəhd seçib onu hakimiyyətdə şərik etməklə bütün bu məqsədlər təmin olunurdu. Çünki Ələvlərin başında duran İmam Rıza əleyhissalamı hakimiyyətə şərik qoşmaqla bütün Ələvlər silahlarını yerə qoyacaq, şüarlarına son qoyaraq qaldırdıqları qiyamlar nəticəsində cəmaat arasında qazandıqları hörməti itirməli olacaqdılar. Digər tərəfdən də Məmun Əhl-i-Beyt əleyhissalam tərəfdarı olan Xorasanlıların yanında hörmət qazanacaq və qardaşını öldürməsini belə əlaqələndirəcək ki, güya hakimiyyəti onun əsl sahibinə, yəni İmam Rıza əleyhissalama qaytarmaq üçün qardaşını öldürmüşdür. Bunların hamısından əsası bu idi ki, İmam Rıza əleyhissalamı Mərv şəhərinə gətizdirib onun işlərini nəzarət altına almaqla onun təhlükəsindən amanda qalmaq təmin olunurdu. Qalırdı təkcə ərəblərlə Abbasilər ki, onlara da Məmun İranlılar və ərəblərin köməyi ilə müqavimət göstərə bilərdi. Şübhələr və cavablar. Əldə olan fakt və sübutlar Məmunun İmam Rıza əleyhissalamın vəliəhd seçilməsi məsələsinə olan sədaqətini şübhə altına salır. Əgər Məmun doğrudan da İmam Rıza əleyhissalamı vəliəhd seçirdisə, bəs onda 1. Nə üçün İmam Rıza əleyhissalam Mədinədə olarkən bu işi həyata keçirmir və onu məmurlar vasitəsilə Mərvə gətizdirir? Halbuki o Mərvdə ola-ola İmam əleyhissalamın adından xütbə oxuyub, özü o həzrətin nümayəndəsi kimi İranı idarə edə bilər və İmam əleyhissalam da özü nübüvvət mərkəzində qala-qala Peyğəmbər Səlavatullahın xəlifəlik məqamına nail olardı. 2. Nəyə görə İmam əleyhissalamı qum yolu ilə deyil, məhz çətin, isti və yorucu olan Bəsrə, Əhvaz və Fars şəhərlərindən, Böyük Lut səhrasından Xorasan və Mərvə gələn yolla gətirilməsini əmr edir. Halbuki Kuşufə və Qumda İmam Rıza əleyhissalam daha yaxşı qarşılanar və Məmunun zahiri məqsədi üçün daha geniş zəmin yaranardı. 3. Nəyə görə İmam əleyhissalama xəlifəlik təklifini etdiyi ilk müzakirələrdə İmam Rıza əleyhissalamdan sonra İmam Məhəmməd Təqi əleyhissalamı yox, məhz özünü vəliəhd təyin edir. Heç olmasa bu məsələni İmam Rıza əleyhissalamdan sonra vəliəhd təyin edilməsi məsələsini İmam Rıza əleyhissalamın ixtiyarına buraxaydı. 4. İmam əleyhissalamın vəliəhd olması özü də bu şərtlə ki, o həzrətin hökumət işlərinə heç bir qarışacağı olmayacaq, İslam ümmətini həqiqətə nə qədər yaxınlaşdıra bilərdi. Bunu da nəzərə almaq lazımdır ki, İmam əleyhissalam Məmundan təxminən 20 yaş böyük olmuş və təbii ki, adi hesablamalara əsasən o həzrət Məmundan tez vəfat edəcək, nəticədə isə hakimiyyət heç vaxt Ələvlərə çatmayacaqdı. 5. Əgər Məmun sidq ürəkdən hərəkət edirdisə, bəs onda nəyə görə İmam əleyhissalam vəliəhdliyi qəbul etmək istəmədikdə onu təhdid edərək güclə vəliəhdliyi qəbul etdirir? 6. Nəyə görə İmam Rıza əleyhissalam hər hansı səbəb üzündən şəhid olduqda Məmun eyni ilə İmam Rıza əleyhissalama qarşı göstərdiyi münasibəti İmam Cavad əleyhissalama da göstərdiyi halda onu vəliəhd təyin etmir? 7. Nə üçün Məmun böyük fitr namazında İmam Rıza əleyhissalamı yoldan qaytarıb, cəmaatın axınının o həzrətə qoşulmasının qarşısını alır? 8. Nə üçün Məmun özü Mərvdən Bağdada gedərkən İmam Rıza əleyhissalamı Mərvdə saxlamayıb özü ilə aparır? Əgər o həzrət həqiqətən də vəliəhddirsə, Mərvdə qalıb ölkənin bu hissəsini idarə etməyinin nə eybi vardı? Bunlar bir sıra suallardır ki, ilk baxışda ola bilər sadə görünsün, ancaq biraz diqqət yetirdikdə məlum olur ki, Məmun bu işdə heç də sidq ürəkdən addım atmayıb, əksinə onu bu addımı atmağa məcbur edən başqa səbəblər olmuşdur. İmam Rıza əleyhissalamın vəliəhdliyi qəbul etməsinin səbəbləri. İmam Rıza əleyhissalam o vaxt vəliəhdliyi qəbul etdi ki, gördü əgər vəliəhdliyi qəbul etməsə, nə təkcə öz canı, həm də bütün Ələvilərin və dostlarının canı təhlükə altına düşəcək. İmam Rıza əleyhissalam həm öz canını, həm də şiə dostlarının canını təhlükədən qorumalı idi. Çünki İslam ümməti onların vücuduna və məsləhətlərinə böyük ehtiyac duyurdu. Onlar cəmaatın çətinlik və şübhələrlə qarşılaşdığı zaman yol göstərən, rəhbər və başçı olmaq üçün mütləq sağ qalmalı idilər. Bəli, cəmaatın İmam əleyhissalama onun yetirmələrinə böyük ehtiyacı var idi. Çünki o dövrdə biganə əqidə və mədəniyyətlər hər tərəfə yayılaraq, fəlsəfi bəhslər və Allahı tanımanın əsaslarına dair şübhələr adı altında
hamını küfrə tərəf sürükləyirdi. Buna görə də İmam əleyhissalam mütləq sağ qalıb ümməti küfür girdabından çıxartmaqla cəmaata nicat vermək vəzifəsini yerinə yetirməli idi. Tarixdə görürük ki, İmam Rza əleyhissalam vəliəhd olduqdan sonra ömrünün qısa olmasına baxmayaraq, əməli şəkildə bu vəzifəni layiqincə yerinə yetirmişdir. Əgər İmam Rza əleyhissalam vəliəhdliyi bir dəfəlik və qəti şəkildə qəbul etməyib, həm özünü, həm də dostlarını təhlükəyə salsaydı, bu fədakarlığını İmam Hüseyn əleyhissalamın həyat bəxş edən şəhadəti kimi ümmətin müşkülünü həll edəcəyi məlum deyildi. Bundan da əlavə vəliəhdlik məqamına nail olmaq Abbasilər tərəfindən bir razılıq kimi hesab olunub, Ələvilərin də hökumətdə şərik olmasını sübut edirdi. İmam Rza əleyhissalamın vəliəhdliyi qəbul etməsinin səbəblərindən biri də bu idi ki, qoy cəmaat Peyğəmbər Salavatullah ailəsinin də siyasi səhnədə hazır olduğunu görüb, heç də onların səhnədən kənarda olduqlarını zənn etməsin və belə fikirləşməsinlər ki, onlar ancaq elm adamları olub, əməldə millətin işinə heç bir qarışacaqları yoxdur. Bəlkə İmam Rza əleyhissalamın İbn Ərəfənin sualına verdiyi cavabdan məqsədi də elə bu olmuşdur. O, İmam Rza əleyhissalamdan soruşmuşdu ki, ey Peyğəmbər övladı, hansı səbəbə görə vəliəhdliyi qəbul etdin? İmam onun cavabında buyurur ki, babam Əli əleyhissalamı şuraya daxil olmağa məcbur etmiş səbəbə görə vəliəhdliyi qəbul etdim. Bunların hamısından əsası isə odur ki, İmam Rza əleyhissalam vəliəhd olduğu müddət ərzində Məmunun əsl simasını cəmaata tanıtdıraraq, onun gördüyü işlərindəki məqsədini ifşa etməklə cəmaatın fikrindəki bütün şək-şübhələri aradan qaldırdı. İmam Rza əleyhissalam həqiqətən də vəliəhd olmaq istəyirdimi? Dediklərimiz heç vaxt vəliəhdliyi qəbul etmək məsələsində İmam əleyhissalamın batini istəyinə sübut ola bilməz. Əksinə, sonraki hadisələr sübut etdiyi kimi İmam bilirdi ki, heç vaxt Məmun və ətrafındakilərin hilələrindən uzaq olmayıb, məqamdan da əlavə canı onların təhlükəsindən salamat qalmayacaq. İmam əleyhissalam çox yaxşı bilirdi ki, Məmun nəyin bahasına olursa olsun, onu aradan götürmək, istər cismi, istərsə də mənəvi cəhətdən istəyir. Laf fərz edək ki, Məmunun heç bir pis fikri olmamışdır. Ancaq dediyimiz kimi İmam əleyhissalamın yaşını nəzərə aldıqda, o həzrətin Məmunun ölümündən sonra sağ qalacağına ümid yox idi. Deməli, bunların heç biri İmam əleyhissalamın vəliəhdliyi qəbul etməsinə kifayət etmir. Bunları nəzərə almadıqda və fərz etdikdə ki, İmam əleyhissalamın Məmundan sonra sağ qalmaq ümidi də olub, ancaq onun hakimiyyəti ilə razılaşmayan nüfuzlu şəxslərlə mütləq üzləşməli olacaqdır. Həmçinin hökuməti idarə etmə tərzində Allahın qayda qanunlarını icra etməsi eyni ilə cəddi Peyğəmbər Salavatullah və Əli əleyhissalamın hökumət idarə etmə tərzi kimi olan İmam Rza əleyhissalam, Abbasilərin, onların dostlarının və dünya əhlinin narazılığı ilə üzləşəcəkdi. Yalnız mənfi mövqe tutmaq düzgün idi. Bütün dediklərimizi nəzərə aldıqda məlum olur ki, İmam Rza əleyhissalamın bu cür təhlükəli yolla hökumətə gəlməyi qəbul etməyəcəyi təbiidir. Çünki hakimiyyətə gəldiyi təqdirdə nə təkcə öz məqsədlərinə nail olmayacaq, hətta Ələvilərin, eləcə də onların dostlarının arzu və istəkləri ilə birlikdə məhv olacağına zəmin də yaradacaqdı. Deməli, bu işə müsbət cavab vermək məntiqsiz bir hərəkət olardı. İmam Rza əleyhissalamın Məmunun hilələri qarşısındakı mənfi mövqeyi. İmam Rza əleyhissalamın özünün vəliəhdliyi qəbul etməkdə heç bir ixtiyarı olmadığından və bu məqamı öz müqəddəs məqsədlərinə çatmaq üçün vasitə qərar verə bilməyəcəyindən, digər tərəfdən də o həzrətin sakit otura bilməyib, hökumət işçiləri ilə ayaqlaşa bilməyəcəyindən elə bir iş görməli idi ki, Məmunun hilələrini dəf edib irəli gedə bilsin. İmam Rza əleyhissalam Məmunun bu hilələrinə qarşı müxtəlif mövqelər tutur ki, Məmun onları fikrinə belə gətirməmişdi. İndi isə İmam əleyhissalamın tutduğu bu mövqeləri araşdıraq. Birinci mövqe. İmam Rza əleyhissalam Mədinədə olduğu müddətdə Məmunun təklifini qəbul etmir və o qədər inadkarlıq edir ki, Məmunun ondan əl çəkməməsini cəmaata çatdırır. Hətta bəzi tarixçilər qeyd etmişlər ki, o həzrətin Mədinədən Mərvə gəlməsi ixtiyarı yox, məcburi şəkildə olmuşdur. Belə bir inadkar mövqe seçməkdən məqsəd bu olmuşdur ki, qoy cəmaat bilsin ki, İmam əleyhissalam Məmunun hilələrinə aldanmaz
və onun hilə və kərəklərini çox yaxşı başa düşür. Bu yolla İmam Rıza əleyhissalam cəmaatda o hadisəyə qarşı şübhə yarada bilir. İkinci mövqe, Məmunun İmam Rıza əleyhissalamdan ailəsini də özü ilə gətirməsini istəməsinə baxmayaraq, o həzrət ailəsindən heç kimi, hətta oğlu İmam Cavad əleyhissalamı da özü ilə aparmır. Halbuki bu səfər qısa səfər deyildi. Əksinə, uzun və məsuliyyətli bir səfər olub, Məmunun dediyinə görə güya o həzrət İslam ümmətinin rəhbərliyini öz öhdəsinə götürməli idi. Üçüncü mövqe, İmam Rıza əleyhissalamın karvanı Nişabur şəhərində dayanarkən, o həzrət 10 minlərlə, bəlkə də 100 minlərlə adamın hüzurunda öz məhbub simasını büruzə verərək aşağıdakı hədisi buyurmuşdur. Allah Teala buyurmuşdur ki, La ilahe illallah cümləsi mənim istehkamımdır. Kim mənim istehkamıma daxil olarsa, mənim əzabımdan amanda qalar. Həmin gün 20 min nəfər bu hədisi İmam əleyhissalamdan eşitcək yazmışdır. Maraqlı burasıdır ki, İmam əleyhissalam o gün o şəraitdə heç də dinin fər'i məsələlərindən və cəmaatın həyatından söhbət etməmiş, oruc, namaz və bu kimi şeylərdən danışmağı lazım bilməmiş, cəmaatı dünyada təqvalı olmağa və bu kimi işlərə dəvət etməmiş və siyasi bir səfər məqsədi ilə Mərvə getməsinə baxmayaraq, heç də siyasi və ya öz şəxsi məsələləri barədə söhbət etməmişdir. Bunların hamısının əvəzinə isə cəmaatın əsl həqiqi rəhbəri olduğu üçün onların diqqətini həyatlarında hər bir an, həm indi, həm də gələcəkdə lazım olan bir məsələyə yönəldir. Bəli, ancaq tovhid məsələsini ortaya atır. Çünki tovhid hər hansı bir fəzilətli həyatın əsasıdır ki, millətlər onun vasitəsilə hər cür bədbəxtçilikdən, əzab-əziyyətdən azad ola bilərlər. Əgər insan öz həyatı boyu tovhiddən uzaq düşərsə, deməli bütün olan qalanını itirmişdir. Yeri gəlmişkən deyək ki, o həzrət buyurduğu kəlamla bildirmək istəyirdi ki, o dövrün qollu budaqlı İslam cəmiyyəti tovhidin həqiqətindən, onun əsl mənasından uzaqdır. İmamət məsələsi ilə tovhidin əlaqəsi. İmam Rıza əleyhissalam tovhid hədisini buyurduqdan sonra yoluna davam edir. Lakin onu istəyən minlərlə şəxsin gözü hələ də onun ardınca idi. Cəmaat öz fikrində yaxud da tovhid hədisi barədə düşünərkən, birdən İmam əleyhissalamın dəvəsi dayanır və o həzrət başını kəcavədən çıxararaq tarixin yaddaşına daha bir əbədi cümlə yazır. O həzrət uca səslə buyurur, Tovhid kəlməsinin, yəni La ilahe illallahın şərtləri də var ki, o şərtlərdən biri də mənəm. Bu cümlə ilə İmam əleyhissalam daha bir əsas məsələni ortaya atır. Bu məsələ tovhid ağacının əsas budaqlarından biri olan imamət məsələsidir. Bəli, əgər millət fəzilətli həyat sürmək fikrindədirsə, onlar üçün ədalətli və hikmətli bir rəhbər məsələsini həll etmədən hər hansı bir işə nail olmaq qeyri-mümkündür. Əgər cəmaat imamətə tərəf üz tutmasa, dünya yalnız Allaha məxsus olan qanunvericilik haqqını öz haqqı hesab edən zalım və ədalətsiz hakimlərin mübarizə meydanına çevriləcək, onlar da öz növbələrində Allahın hökmündən kənar hökm verməklə cəmaatı bədbəxtlik və azğınçılığa tərəf sürükləyəcəklər. Tovhidlə imamət məsələsinin əlaqəsini olduğu kimi başa düşsək, onda biləcəyik ki, İmam Rıza əleyhissalamın tovhid kəlməsinin şərtlərindən biri də mənəm buyurduğu ifadə heç də o həzrətin şəxsi mənafe ilə əlaqədar olmayıb. Əksinə, İmam əleyhissalam bu ifadə ilə əsaslı və ümumi bir mövzuya toxunmaq istəmişdir. Buna görə də o həzrət qeyd olunmuş hədisi buyurmazdan qabaq onun sənədini də qeyd edərək bizlərə başa salmışdır ki, bu hədis ata-babaları tərəfindən deyilib, Peyğəmbər səlavatıllaha qədər gedib çıxan Allah kəlamıdır. İmamlar arasında bu cür hədis söyləməyin sabiqəsi həddən artıq azdır. Bu cür hədislər burada olduğu kimi çox nadir hallarda söylənilir. Burada da İmam Rıza əleyhissalam ümmətin rəhbərlik məsələsini Allah və uca bir məqamla əlaqələndirmək və eləcə də məsum imamət tarixçəsinin şəcərnaməsini cəmaata çatdırmaq istədiyi üçün bu cür hədisdən istifadə etmişdir. İmam Rıza əleyhissalam bu həqiqəti cəmaata anlatmaq üçün Nişabur şəhərində ələ düşmüş fürsətdən lazımınca istifadə edib, Allahın əmrinə əsasən özünü Allahın tovhid qalasının gözətçisi elan edir. Buna əsasən o həzrət cəmaatı bu cür xəbərdar etməsi vasitəsilə Məmunun əsas məqsədini puça çevirir.
Çünki Məmun o Həzrəti Mərvə gətizdirməklə özünün və bütün Bəni Abbasın hakimiyyətinin şər'i və İslami bir hakimiyyət olduğunu qələmə vermək istəyirdi. 4-cü mövqe. İmam Rıza əleyhisselamın Mərv şəhərinə gəlməsindən bir neçə ay keçsə də, o Həzrət Məmuna qarşı mənfi mövqedə durmasına davam edirdi. Məmun öz hilələri ilə o Həzrətin canının qəsdinə durmayana qədər İmam Rıza əleyhisselamına xəlifəliyi, nə də vəliəhdliyi qəbul etmirdi. İmam Rıza əleyhisselam belə bir mövqe seçməklə elə zəmin yaratdı ki, Məmunu həqiqətlə üz-üzə saxladı. İmam əleyhisselam ona buyurdu: İstəyirəm elə bir iş görəm ki, cəmaat deməsin Əli ibn Musa İmam Rıza əleyhisselam dünyaya bel bağlayıb. Əksinə bu, dünyadır ki, onun ardınca sürünür. O Həzrət bu ifadə ilə Məmunun hiləsinin heç də müvəffəqiyyətlə başa çatmamasını və gələcəkdə də bu cür hilələrdən əl çəkməsini ona anlattı. Bunun nəticəsində də Məmunu öz arxayınlığında və görmək istədiyi hər hansı bir işdə tərəddüdə salır. Üstəlik hələ cəmaatda da Məmuna və hərəkətlərinə qarşı şübhə yaradır. 5-ci mövqe. İmam Rıza əleyhisselam bununla da kifayətlənməyib ələ düşmüş hər bir fürsətdə Məmunun onu güclə və ölümə təhdid etməklə vəliəhd təyin etməsini cəmaata bildirir. Bundan əlavə bəzi vaxtlar cəmaata onu da çatdırırdı ki, Məmun tezliklə hiləyə əl atıb öz əhdini pozacaq. O Həzrət açıqcasına buyururdu ki, onun qatili, ona zəhər verən məhz Məmun olacaq. Hətta bunu Məmunun öz yanında da buyurmuşdu. İmam Rıza əleyhisselam təkcə dildə deyil, həm də öz hərəkəti ilə vəliəhd olduğu bütün müddət ərzində bu işə razı olmadığını və güclə bu məqama seçilməsindən xəbər verirdi. Məlum məsələdir ki, bunların hamısı Məmunun o Həzrətin vəliəhd seçilməsindən intizarda olduğu işlərin əksinə nəticə verəcəkdi. 6-cı mövqe. İmam Rıza əleyhisselam əlinə düşən kiçik fürsətdən belə istifadə edib cəmaata bildirirdi ki, Məmun onu vəliəhd təyin etməklə elə də böyük bir iş görməyib. Sadəcə olaraq vaxtı ilə o Həzrətin əlindən qəsb edilib alınmış haqqı onun özünə qaytarması sahəsində bir addım atmışdır. Deməli, o Həzrət cəmaata daima Məmunun hakimiyyətinin qeyri-şəri olduğunu çatdırırdı. 7-ci mövqe. İmam Rıza əleyhisselam vəliəhdliyi qəbul etmək üçün Məmunun qarşısına aşağıdakı şərtləri qoyur. O, nə bir nəfəri bir vəzifəyə qoyur, nə birini vəzifəsindən kənarlaşdırır, nə yeni bir qanun çıxarır, nə də mövcud qanunlardan birini ləğv edirdi. O Həzrət sadəcə olaraq kənardan dövlətin bir müşaviri kimi işlərə qarışacaqdı. Məmun bütün bu şərtləri qəbul edir. Deməli, gördüyünüz kimi İmam Rıza əleyhisselam Məmunun bəzi fikir və məqsədlərinin üstündən qırmızı xətt çəkir. Çünki İmam əleyhisselamın belə bir mövqedə durması aşağıdakı məsələlərə qəti sübutdur. 1. Məmunun hökumət sisteminin şər'i və qanuni olmasına etiraf etməmək. 2. Mövcud hökumət əsl bir hökumət kimi İmam əleyhisselamın məqsədini əsla təmin etmirdi. 3. Məmun fikrindəki planların əksinə olaraq bu şərtləri qəbul etdikdən sonra daha İmam əleyhisselamın adından istifadə edib istədiyi işləri görə bilməzdi. 4. İmam əleyhisselam hakim qüvvələrin fikrini icra etməyə heç vaxt razı ola bilməzdi. Abbasilər dövründə İslam cəmiyyətinin xüsusi mədəni şəraiti. İslamın Peyğəmbər Səlavatullah dövründə Hicazdan kənara çıxa bilməməsinə baxmayaraq, bünövrəsi möhkəm olduğundan o Həzrətin vəfatından sonra sürətlə yayılmağa başlayır. Belə ki, qısa bir müddət ərzində o dövrün bütün mədəni ölkələrini Hicazın şimal, şərq, qərb və cənubunda olan Roma, İran, Misir, Yəmən və Aşur mədəniyyəti kimi digər 5 böyük mədəniyyəti öz nüfuzu altına alaraq, onların mövhumat, fəsad və azğınlıqlarını kənara atıb, müsbət və faydalı nümunələrini İslam mədəniyyəti altına alaraq, onları ilahi rəngə salıb daha da inkişaf etdirirdi. İslamın elmsevər təbiəti səbəb olur ki, dünyanın müxtəlif ölkələrinin əqidəvi siyasi məsələlərinin inkişafı sayəsində həmin elmlər İslam cəmiyyətinə yol taparaq Yunanistan, Misir, Hindistan, İran və Roma alimlərinin elmi kitabları Qur'an dili olan ərəb dilinə tərcümə olunurdu. Öz elmlərini Qur'andan mənimsəmiş İslam alimləri digər alimlərin kitablarını oxuyub onlara bəzi iradlar tutmaqla bir sıra ixtiralar əlavə edərək köhnəlmiş mədəniyyətə
yeni İslami rəng gətirirdilər. Başqa alimlərin yazdığı əsərlərin tərcüməsində Əməvilərin hakimiyyəti dövründən, əlbəttə Əməvilər özləri İslam və elmə qarşı biganə idilər, başlanılmış, Abbasilərin xüsusən də Harun və Məmunun hakimiyyətləri dövründə kulminasiya nöqtəsinə çatmışdır. Bu hadisə İslam dövlətinin ən geniş əraziyə qədər irəlilədiyi bir dövrə təsadüf edir. Əlbəttə bu, elmi inkişafın bünövrəsini heç də Əməvilər yaxud Abbasilər qoymamış, sadəcə olaraq İslam təlimlərinin elm sahəsindəki təbliğinin bilavasitə nəticəsi və elm üçün heç bir hədd-hüdud təyin etməməsi olmuşdur. İslamın elm Çində belə olsa onun ardınca gedin, elm nəyin bahasına olursa olsun, hətta ürəyinizin qanı bahasına da olsa öyrənin kimi təlimləri müsəlmanları elm ardınca getməyə vadar edirdi. Tarixdə qeyd edilmişdir ki, bir gün Məmun, görkəmli Yunan filosofu Aristoteli yuxuda görüb ondan bəzi məsələlər barədə soruşur. Yuxudan ayıldıqdan sonra onun kitablarını tərcümə etmək fikrinə düşür. Roma imperatoruna bir məktub yazaraq bu imperiya ərazisindəki qədim elmləri ehtiva edən kitablar məcmuəsini onun üçün göndərməsini istəyir. Roma imperatoru çox götür-qoy etdikdən sonra bu təklifi qəbul edir. Məmun bu mühüm vəzifəni yerinə yetirməyi Həccac ibn Məətər ibn Bətrik və Bağdadın möhtəşəm kitabxanası Beytül-Hikmətin rəisi Səlmaya tapşırır. Onlar Roma imperiyasına gedib orada bəyəndikləri kitabları Məmunun hüzuruna gətirirlər və Məmun da onları tərcümə etdirməyə başlayır. Məlum məsələdir ki, Məmun kimi köhnə siyasətbazların yuxusu adi yuxu olmayıb, adətən siyasi mövqe kəsb edir. Onlar yuxularında elə şeylər görürlər ki, yuxuda gördükləri onların hökumət dayaqlarını möhkəmlədir. Ümumiyyətlə, Məmunun bu hərəkəti siyasi təhlil baxımından aşağıdakı ehtimalları doğurur. 1. Məmun özünü elm bilik tərəfdarı olan bir müsəlman kimi qələmə vermək üçün hansısa üstünlük qazansın deyə bu hərəkətə əl atır. 2. Məmun istəyirdi ki, bu işlə ictimai problemlər və siyasi vəziyyət qarşısında bir növ məşğuliyyət yaratsın. 3. Onun bu işdən məqsədi İslam cəmiyyətinin ziyalılarını özünə tərəf cəlb etmək, bunun da nəticəsi olaraq hakimiyyət dayaqlarını möhkəmlətmək idi. 4. O, bu hərəkəti ilə elm meydanında ad çıxarmış Əhl-i-Beyt məktəbi qarşısında bir məktəb açaraq birincinin tərəfdarlarını azaltmaq və o məktəbin nüfuzunu aşağı salmaq istəyirdi. 5. O, bu hərəkəti ilə bildirmək istəyirdi ki, Abbasilərin xilafəti İran, Roma və Misir kimi imperiyalara da hakim olmağa layiqdir. Bu 5 ehtimalın biri heç də digərini inkar etmir və ola bilsin ki, bunların hamısı Məmunun fikrində olmuşdur. Bu ehtimalların hansı doğru olursa olsun, bir məsələdə şək yoxdur ki, Məmun Yunan alimlərinin kitablarını tərcümə etdirmək üçün çox çalışmış, bu yolda həddən artıq pul xərcləmişdir. Hətta deyirlər ki, bəzi vaxtlar bir kitab üçün həmin kitabın ağırlığı qədər qızıl verərmiş. Kitabların tərcüməsinə o qədər diqqət yetirərmiş ki, onun adına tərcümə olunmuş kitabın üstünə bir əlamət qoyub, cəmaatı həmin kitabı oxumağa, o elmi öyrənməyə həvəsləndirərdi. Hikmət sahibləri ilə oturub durduğundan razı qalırdı. Beləliklə, başqa xalqların meydana çıxardığı elmlərdə İslami elmlərlə yanaşı günün əsas tələblərindən birinə çevrilir. Bu sahədə həddən artıq diqqətli olan ölkə əyan əşrafı da Məmunun yolunu davam etdirir, elm, fəlsəfə və məntiq əhlinə ehtiramla yanaşırdılar. Bunun nəticəsi olaraq İraq, Şam və İrandan Bağdada çoxlu sayda tərcüməsilər axışır. Görkəmli Məsihi tarixçisi George Zeydan bu barədə yazır. Harun Ər-Rəşidin hakimiyyət illəri 170-193-cü hicri qəməri ilində hakimiyyətə gəldiyi dövrdə artıq cəmaatın fikir səviyyəsi Hindistan, İran, Suriya alim və filosoflarının Bağdada get-gəl etməsi nəticəsində inkişaf etmiş, qədim alimlərin elm və kitablarına maraq artmışdı. Ərəb dilini öyrənib müsəlmanlarla əlaqədə olan qeyri-müsəlman alimlər müsəlmanları bu elmləri öyrənməyə həvəsləndirirdilər. Müsəlmanlar isə yenə də əvvəldə olduğu kimi biganə elmlər sahəsində təbabətdən başqasına yaxın düşməkdən çəkinirdilər. Çünki onlar elə başa düşürdülər ki, təbabətdən başqa digər biganə, əlbəttə biganə demək mümkünsə elmlər İslama ziddir.
Buna baxmayaraq filosofların xəlifələrin yanına çox gəl-get etmələri nəticəsində və onların əksəriyyətinin məntiq və fəlsəfəni xoşladıqlarına görə istər-istəməz xəlifələr də məntiqi və fəlsəfi məsələləri dinləməyə maraq göstərirdilər. Yavaş-yavaş xəlifələrlə ünsiyyət yaranır. İş o yerə çatır ki, xəlifələr hər hansı bir ölkə və ya şəhəri fəth etdikdə daha oradakı kitabları od vurub yandırmır. Əksinə, kitabların Bağdada gətirilib ərəb dilinə tərcümə edilməsini əmr edirdilər. Necə ki, Harun Ər-Rəşid Roma imperiyasının Ankara, Ənvəriyyə və digər şəhərlərini tutduqda, oradan çoxlu sayda kitab ələ keçirərək onları Bağdada gətizdirmiş və öz şəxsi həkimi olan Yuhənna İbn Masviyyəyə onları ərəb dilinə tərcümə etməyi əmr etmişdir. Lakin bu kitablar Yunan təbabətinə aid olduğundan onlarda fəlsəfəyə aid bir şey yox idi. Harunun hakimiyyəti dövründə ilk dəfə olaraq Uqridis kitabı Həccac İbn Mətərin vasitəsilə ərəb dilinə tərcümə olunaraq Haruniyyə, yenə də ərəb dilinə tərcümə olunaraq Məmuniyyə adlandırılmışdır. Harunun hakimiyyəti dövründə Yəhya İbn Xalid Bərməki Micəsli kitabını ərəb dilinə tərcümə etmiş, bəziləri isə onun tərcüməsinə təfsir yazmışlar. Həmin təfsirçilərin yazdığı təfsirlər yaxşı olmadığı üçün Harun o kitabın tərcüməsini yenidən təfsir etməyi Əbu Həssan və Beytül-Hikmət kitabxanasının rəisi Səlmaya tapşırır. Onlar da öz növbələrində bu kitabı çox diqqətlə təfsir etmişlər. Məmun, fəlsəfə və məntiq. Fəlsəfəyə dair kitablar məhz Məmunun hakimiyyəti dövründə tərcümə edilir. Bunun da səbəbi Məmunun özünün fəlsəfəyə olan əlaqəsi olmuşdur. İslamın lap ilkin çağlarından müsəlmanlar öz rəy və fikirlərini bildirməkdə azad olmuşlar. Onlardan hər hansı birisi siyasi və bu kimi işlərdə öz fikrini bildirmək istədikdə, çəkinmədən fikrini xəlifəyə açıqlamış və xəlifənin məqamı onu öz fikrini bildirməkdən çəkindirməmişdir. Bu dəstə dini sahədə də fikir azadlığına malik olmuşdur. Kim bir ayə və ya hədisin mənasını öz bildiyi kimi anlayıb, onun başqalarının fikri ilə uyğun gəlmədiyini görürdüsə, çəkinmədən öz fikrini bildirir və başqaları ilə mübahisə etməyə başlayırdı. Müxtəlif firqə və məzhəblərin yaranmasına səbəb də məhz bu fikir və əqidə azadlığı olmuşdur. Belə ki, Peyğəmbər Səlavatıllahın bütün səhabələri vəfat etdikdən sonra, yəni demək olar ki, hicrətin 2-ci əsrinin əvvəllərindən başlayaraq, İslam aləmində müxtəlif firqə və məzhəblər yaranmağa başlayır. Bu firqələrdən biri də Mötəzilə firqəsi olmuşdur. Mötəzilə firqəsi özünə çoxlu tərəfdar toplayan, əsası dinlə ağlın sintezindən ibarət olan bir firqə olmuşdur. Əgər bu məzhəbin əqidə və fikirlərini diqqətlə mütaliə etsək, görərik ki, onun bəzi fikirləri bugünkü zamandakı bir sıra ən yeni tənqidi məzhəbi fikirlərlə uyğun gəlir. Məmun və Mötəziləçilik. Mötəzilə məzhəbi hicrətin 1-ci əsrinin sonlarında yaranmışdır. Bu məzhəbin əsasını ədalət hökmləri və məntiq təşkil etdiyi üçün qısa bir zamanda özünə çoxlu tərəfdar toplaya bilir. Fiqh sahəsində isə Mənsur Əbbasi Dəvaniqi qiyas tərəfdarları ilə həmfikir olduğundan Əbu Hənifəni irəli çəkərək onun fikri ilə hərəkət edir. Mənsurun bu fikri, bu hərəkəti özündən sonra da bütün Əbbasi xəlifələri arasında davam edir. Mötəzilə məzhəbinin bu fikirlə, yəni qiyasla hərəkət etmək fikri ilə çox yaxından bağlılığı vardı. Çünki Mötəzilə məzhəbinə mənsub olan şəxslər öz əqidələrini əqli dəlillərlə sübut etmək istədikləri üçün kimin məntiq və Aristotelin fikirlərindən xəbərdar olduğunu görürdülərsə, onun ardınca gedib öz əqidələrini təsdiqləmək və müxaliflərə qarşı elmi mübarizə aparmaq üçün ondan kömək istəyirdilər. Əbbasi xəlifəsi Məhdinin hakimiyyəti dövründə Zənadiqə məzhəbinin tərəfdarları artdığından bu fikir, yəni hər şeydə məntiqə əsaslanmaq, Mötəzilə məzhəbi daha geniş yayılır. Bərməkilər tayfası da hər bir işi qiyas əsasında götürdükləri və elmə də çox maraq göstərdikləri üçün Məmundan qabaq elmi kitabları tərcümə etməyə başlayır. Bu tayfadan olanlar öz evlərində elmi müzakirələr təşkil edirdilər. Deyəsən, Harun onların bu işindən narazı idi və ona görə də onlar bu işi çox da üzə vurmurdular. Məmun hakimiyyətə gəlcək vəziyyət tamamilə dəyişir.
Çünki Məmun özü düşüncəli, istedadlı və qiyasa çox meyilli bir şəxs idi. Ondan qabaq tərcümə olunmuş bir çox qədim kitabları oxuyub tədqiq etmiş, nəticədə qiyasa marağı daha da artmış. Axırda da Mötəzilə məzhəbinə üz tutaraq bu məzhəbin başçılarını Əbul-Həzl Həllaf, İbrahim İbn Səyyar və başqalarını özünə tərəf çəkib, əqaid elminin alimləri ilə elmi məclislər təşkil edirdi. O, axıra qədər bu məzhəbdə qalmış və onun davamçılarını himayə etmişdir. Məmunun bu himayəsi nəticəsində Mötəzilə məzhəbinin o vaxta qədər sünni alimlərindən çəkinib deyə bilmədikləri sözlərə, o cümlədən Qur'anın məxluq olması artıq açıq-aşkar cəmaatın arasında yayılmağa başlayır. Məmun heç hakimiyyətə gəlməzdən qabaq da bu məsələyə, yəni Qur'anın məxluq olması iddiasına inanmış, buna görə də müsəlmanlar onun xəlifə olub bu fikri yaymasından qorxurdular. İş o yerə çatmışdı ki, Füzeyl İbn Əyaz aşkar şəkildə deyirdi: "Mən Məmunun şərrindən uzaq olmaq üçün Haruna Allahdan uzun ömür istəyirəm." Nəhayət Məmun xəlifə olur və özünün Mötəzilə məzhəbində olduğunu da aşkar edir. Sünni alimlər bunu görəcək səs-küy salır. Cəmaatın böyük əksəriyyəti də Mötəzilə məzhəbinin əksinə olduğu üçün onların bu ziddiyyəti Məmunu biraz çıxılmaz vəziyyətə salır. Öz məzhəbindən dönə bilməyən Məmun, elmi müzakirə yolunu seçib hər iki tərəfin, Mötəzilə və müxalif tərəflərin iddialarını əql və məntiqlə müqayisə etmək üçün elmi məclislər təşkil edir. Məntiqi bəhslərin tədqiq edilməsi üçün qısa bir zamanda Yunanların məntiq və fəlsəfə kitablarının ərəb dilinə tərcümə edilməsini əmr edir. Məmun özü də bu kitabları oxuyur və bu yolla Mötəzilə məzhəbinə olan əqidəsi daha da möhkəmlənirdi. Ancaq Məmunun bu səyləri cəmaatın fikrini Mötəzilə məzhəbinə cəlb etməkdə bir o qədər də təsir bağışlamır. Məmun bunu başa düşüb səylərinin bir fayda verməyəcəyindən ümidini kəsdikdə, təhdidə əl ataraq hakimiyyətinin son çağlarında Mötəzilə məzhəbinin müxaliflərinə qarşı ciddi mübarizə aparır. Bir dəfə Bağdaddan kənarda olduğu zaman Bağdad valisi İshaq İbn İbrahimə əmr verir ki, bütün qazı və elm adamlarını yığıb imtahana çəksin. Qur'anın məxluq olmasını qəbul edənləri burax, bu fikrə qarşı mənfi mövqedə duranlara isə bu fikir təlim edilsin. Dediklərimizdən belə nəzərə çarpır ki, Məmun məlumatının çoxluğu, əqidə azadlığı və qiyas əsasında hərəkət etməsi nəticəsində Yunan elmlərinin ərəb dilinə tərcümə edilməsindən çəkinmir, Mötəzilə məzhəbini təsdiq etməsi sahəsində ilk atdığı addım məntiq və fəlsəfə kitablarını tərcümə etdirməsi olur. Sonra Aristotelin bütün əsərlərinin istər fəlsəfə sahəsində, istərsə də başqa sahələrdə tərcüməsi ilə məşğul olur. Beləliklə, Hicrətin 3-cü əsrinin əvvəllərində açıq şəkildə bu kitabların tərcüməsinə başlanılır. Mötəzilə məzhəbi su görmüş susuz şəxs kimi Aristotelin fəlsəfə əsərlərini görüb onları diqqətlə mütaliə etməyə başlayır və nəticədə müxaliflərinə qarşı mübarizə etmək üçün onu əlində möhkəm bir əsas kimi tutur. Xarici elmi kitabların tərcüməsi. Doktor İbrahim Həsən bu barədə belə yazır: Əməvilərin hakimiyyəti dövründə xarici kitabların tərcüməsi ilə heç kim məşğul olmurdu. Xalid İbn Yezid İbn Muaviyyə tibb və kimya kitablarını ərəb dilinə tərcümə etmiş ilk şəxs olmuşdur. O, Misirdə yaşayan Yunanları çağırıb onlardan kimyanın praktikasına aid olan kitabların bir çoxunu ərəb dilinə tərcümə etmələrini istəyir. O, kimya vasitəsilə sünni qızıl əldə etmək istəyirdi. Əbdülməlik Mərvanın hakimiyyəti dövründə isə dövlət idarələrində o vaxta qədər hakim olmuş Fars və Yunan dilləri ərəb dili ilə əvəz olunur. Həmçinin Misir və Yunan dilində olan Misir divanı, yəni şeir və nəsr toplusu ərəb dilinə çevrilərək tərcümə olunur. Əbbasilər sülaləsi hakimiyyətə gəldikdən sonra bu sülalə farsmeyilli olduğundan xilafətin paytaxtında farslarla ərəblər bir-biri ilə qaynayıb qatışır, xəlifələr Yunan və İran elmlərini öyrənməyə rəğbət göstərirlər. Mənsur xarici kitabların tərcümə edilməsini əmr edir. Hüneyn İbn İshaq, Sokrat və Calinus'un kitablarından bəzilərini onun üçün ərəb dilinə tərcümə edir. İbn Müqəffə isə Kəlilə və Dimnəni və İqridis kitabını ərəb dilinə tərcümə edir. Bir çox alimlər kitabların fars dilinə tərcümə edilməsində də şöhrət qazanırlar. O cümlədən Xandan Nobəxtiyan,
Həsən ibn Səhil, yəni Məmunun vəziri, Əhməd ibn Yahya Bəlazəri, Futuhul Buldan əsərinin müəllifi və Əmir ibn Fərxan da bu işdə ad çıxarırlar. Harunun hakimiyyəti dövründə tərcümə işi başqa cür icra olunur. Roma imperiyasının bir sıra böyük şəhərlərindən onun əlinə bəzi kitablar düşür, o da əmr verir ki, Yunanların kitablarından ələ düşənlərin hamısı tərcümə edilsin. Bərməkililərin tərcüməçiləri alqışlayıb onlara qiymətli hədiyyələr verməsi də tərcümə işini bir qədər irəli aparır. Hətta Məmunun özü də tərcümə edirdi. O əsasən Yunan və İran kitablarının tərcüməsi ilə məşğul olur. Fəlsəfə, həndəsə, musiqi və tibbə aid olan nadir kitabları gətirmək üçün bir neçə nəfəri Konstantinopola, indiki İstanbula göndərir. İbn Nədim deyir, Roma imperatoru ilə Məmun arasında məktublaşmalar olur. Məmun ondan istəyir ki, o öz imperiyasında olan qədim elmlərə dair kitablardan xilafət ərazisinə göndərsin. İmperator əvvəl imtina etsə də sonradan bu işlə razılaşır. Məmun Həccac ibn Mə'tər, ibn Bətriq və Darul Hikmat kitabxanasının rəisi Səlmadan ibarət nümayəndə heyətini bu kitablardan seçib bəyəndiklərini gətirmək üçün Roma imperiyasına göndərir. Onlar Konstantinopola gedib bəyəndikləri kitabları yığıb gətirirlər. Məmun onların ərəb dilinə tərcümə edilməsini əmr edir. Onlar da Məmunun əmrini yerinə yetirirlər. Qəsta ibn Luka Yunan, Suriya və Mesopotamiya dillərindən edilən tərcümələrə, Yəhya ibn Harun isə fars dilindən olunan tərcümələrə nəzarət edirdi. Tərcüməçilərin alqış və həvəsləndirilməsi, cəmaatın xəlifələrə tərəf cəlb olunması və bunun da nəticəsində bir çox kitabların ərəb dilinə tərcümə edilməsi Məmuna xas olan bir iş deyildi. Kitabların çoxu varlı şəxslərin kömək və səyi nəticəsində ərəb dilinə tərcümə olunurdu. O cümlədən münəccim, astronom Şakirin oğulları olan Məhəmməd, Əhməd və Həsən riyaziyyat kitablarını əldə etmək üçün külli miqdarda pul xərcləmiş, həndəsə, nücum və musiqi sahəsində qiymətli əsərlər yazmışlar. Onlar da Hüneyn ibn İshaqı nadir kitabları əldə etmək üçün Roma imperiyasının ərazisinə göndərirlər. Məmunun hakimiyyəti dövründə böyük riyaziyyatçılar meydana gəlir. Bunlardan biri də Məhəmməd ibn Musa Xarəzmi idi. O, cəbr elmi haqqında ardıcıl mütaliələr edib, bu elmi hesab elmindən ayırmış ilk şəxs olmuşdur. Tərcümənin gedişatında bu məsələ təbiidir ki, müsəlmanların bir çoxu tərcümələr haqqında təhqiqat aparıb, onlara haşiyələr vurur, yəni əlavələr edir, səhvləri düzəldirdilər. Burada Yaqub ibn İshaq kəndinin adını qeyd etməliyik. O, tibb, fəlsəfə, hesab, məntiq, həndəsə və astronomiya elmlərinə çox mahir bir şəxs olub və astronomiya elmlərində çox mahir bir şəxs olub, öz əsərlərində Aristotelin yolu ilə gedirdi. Yaqub ibn İshaq fəlsəfəyə dair xarici kitabların bir çoxunu tərcümə edib, onlarda olan çətin məsələlərin həllini izah edirdi. Ondan başqa bu sahədə daha 3 nəfər də şöhrət qazanmışdılar. Onlar Hüneyn ibn İshaq, Sabit ibn Qurrə Hərani və Əmir ibn Fərxan Təbəri olmuşlar. Abbasilər Yunan və Fars elmlərindən fəlsəfə, tibb, astronomiya, riyaziyyat, musiqi, məntiq, coğrafiya və bir sıra başqa qayda qanunların hamısını tərcümə edirlər. İbn Nədim deyir, Münəccim Şakirin övladları hər ay tərcüməçilərə, o cümlədən Hüneyn ibn İshaq, ibn Həsən və Sabit ibn Qurrəyə 500 dinara yaxın maaş verirdilər. Əməvilərin hakimiyyətdə olduqları müddətdə kitabxananın heç bir əhəmiyyəti yox idi. Abbasilərin dövründə isə tərcümə işinin inkişaf etməsi və kağız istehsalının artması nəticəsində kağız satan şəxslər meydana çıxır. Onlar kitablar yazdırıb onun alqı-satqısı ilə məşğul olur. Bunun ardınca dini və elmi kitabların saxlanıldığı böyük kitabxanalar tikilirdi. Sonralar bu kitabxanalar İslam dünyasının ən böyük mədəni maarif mərkəzlərinə çevrilir. Çox güman ki, Harunun təsis etdirdiyi, ondan sonra isə Məmunun onu genişləndirib, oraya çoxlu kitablar verdiyi Darul Hikmət kitabxanası Abbasilər dövrünün ən böyük kitabxanası olmuş və Bağdad Monqolların işğalına məruz qalana qədər öz əhəmiyyətini qoruyub saxlamışdır. Bu kitabxanada geniş yayılmış bütün elmlərə aid kitablar olmuş, mütaliə məqsədi ilə oraya gedən alimlərin hər biri öz dövrünün nüfuzlu elmi şəxsiyyətlərindən olub,
İslam mədəniyyətini və eləcə də qədim mədəniyyəti xalq arasında yayan şəxslər olmuşlar. Elmi yaymaq təkcə xəlifələrə məxsus deyildi. Ölkənin vəzir və digər ali rütbəli şəxsləri də xəlifənin yolunu gedib elmin yayılmasında böyük işlər görürdülər. Məsudi yazır, Yəhya İbn Xalid Bərməki bəhs və müzakirəyə çox meyl göstərir. İslam və sair dinlərin ilahiyyatçılarının bir yerə toplaşdığı məclislər təşkil edirdi. İmam Rıza əleyhissalamın yad fikirlər qarşısında tutduğu mövqe. Bu qədər elmi fəaliyyətin aparılmasına baxmayaraq, tərcüməçilər arasında digər dinlərə qulluq edən inadkar şəxslərin olması nigarançılıq doğururdu. Müsəlman tərcüməçilərlə yanaşı Zərdüştlilər, Sabilər, Nəsturilər, Romalılar və Hind brəhmənləri də Yunan, Fars, Suriya, Hind, Latın və başqa dillərdən ərəb dilinə tərcümə işi ilə məşğul olurdular. Təbii ki, onların hamısı öz işlərində təmiz niyyətlə hərəkət etmirdi. Bir dəstəsi çalışırdı ki, əlinə düşmüş bu fürsətdən istifadə edib, xarici elmlərin İslam mühitinə gəlməsi ilə öz çirkin əqidəsini yaysın. Məhz buna görə də zahirdə elmi nəzərə çarpan bu kitabların əsnasında mövhumat, qeyri-İslami həqiqətlər İslam aləminə yol taparaq, bir sıra gənclərin və təlim-tərbiyəsi zəif olmuş şəxslərin zehninə nüfuz edirdi. Məlum məsələdir ki, o vaxt Abbasilərin sarayında təqva və imana malik olan, ürəyi yanan elmi bir heyət olmamış və təbii ki, xaricilərin elmi əsərləri də diqqətlə araşdırılmamış, əsr İslami dünya baxışı ilə tutuşdurulmamış, səhv məsələlər çıxarılaraq ancaq düzgün və həqiqətə uyğun olanı İslam cəmiyyətinin ixtiyarına verilməmişdi. Əsas məsələ budur ki, bu xüsusi fikir və mədəni şərait İmam Rıza əleyhissalamın üzərinə ağır bir vəzifə salırdı. O dövrdə yaşayıb təhlükəli vəziyyətdən çox yaxşı xəbərdar olan İmam Rıza əleyhissalam himmətini toplayıb geniş bir ideoloji inqilab yaradaraq bu təhlükəli və çirkin fikirlər qarşısında İslam cəmiyyətinin əsl və həqiqi əqidəsini qoruyub saxlayır, öz hikmətli rəhbərliyi nəticəsində batmaqda olan əsr İslam gəmisini fikir və əqidə bataqlığından çıxarırdı. Dövründə xilafət ərazisinin son həddədək genişləndiyini nəzərə alsaq, bu məsələnin nə qədər əhəmiyyətli olduğunu bir o qədər yaxşı anlaya bilərik. Bir sıra görkəmli tarixçilər qeyd etmişlər ki, dünyada heç vaxt o böyüklükdə vahid dövlət olmamışdır. Təkcə Makedoniyalı İskəndərin dövlətini onunla müqayisə edə bilirdilər. O dövrdə aşağıda adları çəkilmiş ölkələrin hamısı xilafətin daxilində olmuşdur. İran, Əfqanistan, Sind, Türkistan, Qafqaz, Türkiyə, İraq, Suriya, Fələstin, Ərəbistan, Sudan, Əlcəzair, Tunis, Mərakeş və İspaniya. Beləliklə Abbasilərin, xüsusən də Harun və Məmunun hakimiyyəti dövründə xilafətin ərazisi İspaniyanı çıxmaq şərti ilə bütün Avropa qitəsinin ərazisi qədər, bəlkə ondan da çox olmuşdur. Təbii məsələdir ki, bu ölkələrin ilkin mədəniyyətləri İslamın mərkəzinə nüfuz edib müsəlmanların əsl İslam fikirləri ilə qarışıb onlarda çaşqınlıq yaradacaqdı. Hansı ki, o mədəniyyətlərdə haqq batildən, doğru yalandan və yaxşı pisdən fərqlənmirdi. Məmunun elmi müzakirələr təşkil etməkdən əsl məqsədi. Məmun vəliəhdlik məqamını İmam Rıza əleyhissalama güclə qəbul etdirdikdən sonra Xorasanda geniş miqyaslı elmi müzakirələr məclisi təşkil etməyə başlayaraq, dövrün böyük alimlərini istər müsəlman olsun, istərsə də qeyri-müsəlman həmin məclislərə dəvət edirdi. Bu işdən məqsəd zahiri baxımdan İmam Rıza əleyhissalamın müxtəlif elm sahələrində məharətinin nümayiş etdirilməsi haqda heç kəsin şübhəsi yoxdur. Ancaq bu zahiri cəhətin görünməyən tərəfində hansı məqsədlərin gizləndiyi haqda təhqiqçilər müxtəlif versiyalar irəli sürmüşlər. 1. Bu məsələyə mənfi nəzərlə baxanlar əlbəttə onların bu məsələyə pis münasibət bəsləməyə haqları vardır. Çünki zalimların siyasi hərəkətlərinin təhlilində məsələyə pis münasibət bəsləmək əsas yer tutur. Deyirlər, Məmunun bu işdən yeganə məqsədi bu olmuşdur ki, İmam Rıza əleyhissalamın məqamını cəmaatın, xüsusən də Əhl-i Beyt əleyhissalam tərəfdarı olan İranlıların gözündə aşağı salsın. Çünki o elə bilirdi ki, İmam Rıza əleyhissalam təkcə Qur'an və hədisin sadə məsələlərini bilir və digər elmlərdən xəbərsizdir.
Bu fikri söyləyənlər öz iddialarını sübut etmək üçün İslami rəvayətlərdə gəlmiş Məmunun öz sözünə istinad edirlər. İmam Rıza əleyhissalamın yaxın dostlarından olan Nofəli rəvayət edərək deyir, əqaid elminin məşhur alimlərindən olan Süleyman Mərvəzi Xorasanda olarkən Məmunun yanına gəlir. Məmun ona çox hörmətlə yanaşıb hədiyyələr verir. Sonra isə ona deyir, əmim oğlu Əli ibn Musa İmam Rıza əleyhissalam Hicazdan mənim yanıma gəlmişdir. O əqaid elmini və bu elmin alimlərini çox sevir. Əgər istəyirsənsə tərviyə günü, yəni Zilhiccə ayının 8-ci günü, ola bilsin ki, bugün alimlərin çoxunun yığılmasına görə təyin ediblərmiş. Gəl onunla bəhs et. Öz elmi ilə təkəbbür edib biliyinə arxalanan Süleyman dedi, ey əmirəl-müminin, mən sənin məclisində, özü də Bəni Haşim nümayəndələrin hüzurunda onun kimi bir şəxsə sual verim, qorxuram ki, cavab tapa bilməyə. Bunun nəticəsində də elmi məqamı aşağı enə. Mən onun kimlərlə çox danışa bilmərəm. Məmun dedi, mənim də məqsədim elə budur ki, sən onu çıxılmaz vəziyyətə salasan. Mən bilirəm ki, sən elm və bəhsdə mahirsən. Süleyman dedi, indi ki, belədir, eybi yoxdur. Sən bir məclis təşkil et, həm məni, həm də onu həmin məclisə dəvət et. Belə olduqda mənim heç bir qorxum olmaz. Bu məclis təyin olunmuş gündə təşkil olunur və İmam Rıza əleyhissalam həmin məclisdə Süleymanı yaman çıxılmaz vəziyyətə salıb, bütün cavab yollarını onun üzünə bağlayaraq, onun zəif və bacarıqsız olduğunu sübut edir. Bu məsələyə daha bir sübut İmam Rıza əleyhissalamın özündən rəvayət olunan hədisdir. Məmun elmi müzakirə məclisləri təşkil edib şəxsən özü Əhl-i Beyt əleyhissalam düşmənləri ilə bəhs edərək Əli əleyhissalamın imam və bütün səhabələrdən üstün olduğunu isbat etməklə özünü İmam Rıza əleyhissalama yaxınlaşdırmaq istəyirdi. İmam Rıza əleyhissalam isə etibar etdiyi yaxın dostlarına buyurur, onun, yəni Məmunun sözlərini aldanmayın. And olsun Allaha ki, mənim qatilim məhz o olacaqdır. Lakin nə etməli? Həyatımı axıra qədər yaşamaqdan ötürü səbr etməkdən başqa çarəm yoxdur. Bir tərəfdən baxanda Məmunun Həzrət Əli əleyhissalam və onun məktəbinin son dərəcə müdafiə etməyə haqqı vardı. Çünki bir tərəfdən Abbasilərin ilk şüarı Ali Məhəmməd razılığı namin olmuş və məhz bu şüarın sayəsində onlar hakimiyyətə gələ bilmiş. Digər tərəfdən də onun ordusunun əsas hissəsini Əhl-i Beyt əleyhissalam aşiq olan İranlılar təşkil edirdi. Məmunun isə onları özündən qaçırmamaq üçün bundan başqa yolu yox idi. Bir sözlə İmam Rıza əleyhissalamın biraz bundan qabaq qeyd etdiyimiz hədisdəki ifadəsindən başa düşürük ki, Məmunun elmi müzakirələr təşkil etməkdə məqsədi heç də İmam əleyhissalamın xeyrinə və sədaqətlə olmamışdır. İmam Rıza əleyhissalamın xadimi Əbu Silət bu barədə deyir, İmam Rıza əleyhissalam öz mənəvi dəyər və xüsusiyyətləri sayəsində cəmaat arasında günü-gündən nüfuz qazandığına görə Məmun belə qərara gəlir ki, xilafət ərazisinin bütün yerlərindən əqaid elminin alimlərini çağırtdırıb o həzrətlə bəhsə vadar etsin və onlar da İmam əleyhissalamı öz sualları qarşısında aciz qoyub, onun elmi məqamını aşağı salsınlar. Nəticədə cəmaat da onun zəif olduğunu bilsin. Amma İmam Rıza əleyhissalam Yəhudi, Məsihi, Zərdüşti, Birəhmən, Sabii və Allahı inkar edən düşmənlərini bəhsdə məhkum edərək onları aciz qoyur. Maraqlı burasıdır ki, Məmunun daima bu cür məclislər təşkil olunan sarayında İmam Rıza əleyhissalamın şəhadətindən sonra bir daha bu cür elmi məclis təşkil olunmur. Məmunun məqsədindən xəbərdar olan İmam Rıza əleyhissalam özü buyurardı, mən Tövrat əhli ilə öz Tövratının, İncil əhli ilə öz İncilinin, Zəbur əhli ilə öz Zəburunun, ulduza pərəstiş edənlərlə özlərinin İbrani dilində, Zərdüştilərlə özlərinin Fars dilində, Romalılarla öz dilində, bəhs və müzakirə əhli ilə öz dillərində bəhs edib, özümün haqq olduğumu sübut etdikdən sonra Məmun öz səhvini başa düşüb yəqin ki, peşman olacaq. Beləliklə Məmunun bu hərəkətinə pis gözlə baxanlar bu barədə tamamilə haqlıdırlar. 2. Əgər birinci ehtimalı kənara qoysaq, diqqəti cəlb edən digər bir məsələ budur ki, Məmun İmam Rıza əleyhissalamın yüksək məqamını təkcə elm sahəsinə aid etməklə onu siyasi məsələlərdən yavaş-yavaş uzaqlaşdırmaq istəyirdi. O, İmam Rıza əleyhissalamı bir elm adamı kimi göstərməklə onun İslam ümməti üçün yalnız elmi dayaq olub daha siyasətə qarışmadığını bildirmək,
Beləliklə də dinin siyasətdən ayrı olduğu şüarını həyata keçirmək istəyirdi. 3. Diqqəti cəlb edən başqa bir ehtimal budur ki, hiləgər və köhnə siyasətçilər daima çalışırlar ki, müxtəlif sahələr üzrə cəmaatın başını bir şeyə qatıb, onları cəmiyyətin əsas problemlərindən və öz hökumətinin zəif cəhətlərindən xəbərsiz qoysunlar. O istəyirdi ki, İmam Rıza əleyhisselamın öz dövrünün alimləri ilə müzakirələri məclislərdə dildən dilə gəlsin və Əhl-i Beyt əleyhisselam tərəfdarlarının hamısı o həzrətin məharətindən danışıb, onun qələbələrindən söhbət etsinlər. Məmun isə bu tərəfdə öz siyasi işlərini rahat xəyalla yerinə yetirib, hökumətinin zəif cəhətlərinin üstünü örtsün. 4. Diqqəti cəlb edən dördüncü ehtimal da budur ki, Məmun özü heç də fəzilətsiz bir şəxs olmamış, həmişə İslam cəmiyyəti arasında alim bir xəlifə kimi tanınmaq istəmişdir. O, elm və biliyə olan əlaqəsini Xorasan kimi bir yerdə, xüsusən də o dövrün İslam mühitində hamıya bəlli etməyə, bunu öz hökuməti üçün bir üstünlük hesab etməyə və bu yolla bəzilərini özünə tərəf cəlb etməyə çalışırdı. Bu elmi müzakirə məclislərinin siyasi xarakter daşımasını və siyasi məsələlərin də bir səbəblə inhisarlanmamasını qəti şəkildə nəzərə alsaq, deyə bilərik ki, bu dörd ehtimalın dördü də Məmunun əsas məqsədi olmuşdur. Bir sözlə Məmun bu məqsədləri əsasında elmi müzakirə məclisləri təşkil edir, lakin bir azdan qeyd edəcəyimiz kimi o, bu elmi müzakirələrdən nakam və məğlub olmuş halda kənara çıxaraq, nə təkcə öz məqsədinə çatmır, əksinə, istədiyinin əksinə nail olurdu. İndi bu müqəddimələri nəzərə alaraq, həmin elmi bəhs və müzakirələrin bir qisminə diqqət yetirək. Düzdür, son dərəcə təəssüflə qeyd etməliyik ki, bəzi hallar olmuşdur ki, İmam Rıza əleyhisselamın bəzi bəhs və müzakirələrinin xırdalıqları tarix səhifələrində yazılmamış, yazılmışsa da çox qısa şəkildə yazılmışdır. Kaş indi həmin xırdalıqların hamısı bizim ixtiyarımızda olaydı, biz də o həzrətin buyurduqlarını dərindən anlayıb, elm çeşməsinin zülalından içib sirab olaydıq. Bu cür səhlənkarlıqlar hədis rəvayətçiləri və tarixçilər arasında az deyil və bugün bunların yalnız təəssüfü bizlər üçün qalmışdır. Lakin xoşbəxtlikdən bu müzakirələrin bir qismi çox geniş şəkildə qeyd edilmiş və elə bunlar da düşmənin qarşısına çıxmağa kifayət etmişdir. İmam Rıza əleyhisselamın sair din və məktəblərin nümayəndələri ilə müzakirələri. İmam Rıza əleyhisselamın elmi müzakirələri həddindən artıq çoxdur. Lakin onların 7-si daha çox əhəmiyyət kəsb edir. İndi həmin 7 müzakirənin mündəricatını oxucuların nəzərinə çatdırırıq. Bu müzakirələri mərhum Şeyx Səduq Uyun-i Əxbar-ı Rıza kitabında qeyd etmiş, mərhum Əllamə Məclisi də Biharul Ənvar kitabının 49-cu cildində mərhum Şeyx Səduqun kitabından rəvayət etmişdir. Musnəd-i İmam-ı Rıza kitabının 2-ci cildində də həmin müzakirələr qeyd olunmuşdur. Bu müzakirələr aşağıdakılardır. 1. Məsihi katolikosu ilə müzakirə. 2. Rəsul Calutla müzakirə. 3. Hürbüzü Əkbərlə müzakirə. 4. İmranı Sabi ilə müzakirə. Bu 4 müzakirə bir məclisdə, Məmunun və bir sıra Xorasan alim və seçilmiş şəxslərinin iştirakı ilə olmuşdur. 5. Süleyman Mərvəzi ilə müzakirə. Bu müzakirə xüsusi şəkildə Məmun və ətrafındakilərin iştirakı ilə olmuşdur. Süleyman, kəlam, əqaid elmində məşhur olmuşdur. 6. Əli ibn Məhəmməd ibn Cəhimlə müzakirə. 7. Bəsrə şəhərinin müxtəlif məzhəb başçıları ilə müzakirə. Bu müzakirələrin hər biri dərin ehtivalı mənaya malik olub, üstündən təxminən 1200 il keçməsinə baxmayaraq, indi də bir çox müşkülatı həll edərək, bir çox məsələləri izah edib açıqlayır. Bu münazirələr hal-hazırda da həm ehtiva baxımından, həm də qarşılıqlı bəhs fənni, ona qoşulmaq, ondan çıxmaq baxımından çox faydalıdır. İndi isə nümunə olaraq Məmunun böyük məclislərindən birində təşkil edilmiş Məsihi katolikosu ilə müzakirəni oxucuların nəzərinə çatdırırıq. Məmunun səyi. Uyun-ül Əxbar Rıza kitabında bu barədə belə yazılmışdır. İmam Rıza əleyhisselamın Məmunun yanına, Mərv şəhərinə gəldikdə, Məmun xüsusi vəziri Fəzl ibn Səhlə əmr edir ki, o həzrətlə elmi bəhs və müzakirə etmək üçün
böyük Məsihi Katolikosu, Yahudilərin böyük alimi, Rəsul Calut, Sabilərin başçıları, Zərdüştlərin böyük alimi, Hürvüzü Əkbər və böyük Məsihi alimi, Romalı, Nestos kimi digər din nümayəndələrini və eləcə də əqaid elminin bütün alimlərini saraya çağırsın. Fəzil İbn Səhl Məmunun göstərişini yerinə getirir. Onlar gəlib toplaşdıqda, Fəzil Məmunun yanına gəlib deyir ki, onların hamısı gəlmişdir. Məmun deyir, onları çağır gəlsinlər. Onlar gəldikdən sonra Məmun hamısına xoş gəldin dedikdən sonra bildirdi. Mən sizi xeyir bir iş üçün bura dəvət etmişəm. İstəyirəm ki, Mədinə əhli olan və yenicə bura gəlmiş əmi oğlumla münazirə edəsiniz. Sabah hamınız bir nəfər kimi mənim yanıma gəlin. Hamısı bir ağızdan dedi, gözümüz üstə itaət edirik. Sabah tezdən hamımız sənin yanına gələcəyik. Həsən İbn Səhl Nofəri deyir, biz İmam Rıza əleyhissalamla oturub söhbət edirdik. Birdən o həzrətin xadimi Yasir içəri daxil olub dedi, Məmun sizə salam çatdırıb dedi ki, qardaşın sənə fəda olsun, bütün din və məzhəblərdən nümayəndələr, əqaid elminin alimləri yığışıb münazirəyə gəlmişlər. Əgər razısansa, zəhməti qəbul edib sabah bizim yanımıza gəl və onların sözlərini dinlə. Əgər razı deyilsənsə, mən israr etmirəm. İstəyirsən, biz sizin hüzurunuza gələk. Bu bizim üçün çox asandır. İmam Rıza əleyhissalam kiçik, lakin mənalı bir cümlə ilə buyurur. Mənim salamı ona çatdırıb de ki, nə istədiyini bilirəm. Allah qoysa səhər tezdən sizin hüzurunuza gələcəyəm. İmam Rıza əleyhissalamın dostlarından olan Nofəri deyir, İmamın xadimi Yasir getcək, o həzrət mənə baxıb buyurdu. Sən İraq əhlisən, İraqlılar diqqətli və huşlu olurlar. Bu barədə nə fikirləşirsən? Məmunun nə planı var ki, kafirləri və müxtəlif məzhəblərin alimlərini bir yerə toplayıb? Mən dedim, yəqin sizi imtihana çəkib, elmi səviyyənizin nə dərəcədə olduğunu bilmək istəyir. Ancaq tutduğu iş çox əsassızdır. And olsun Allaha ki, o həddən artıq pis bir işdən yapışmışdır. İmam əleyhissalam buyurdu, o nə plan çəkib? Hələ İmam Rıza əleyhissalamın elmi məqamının böyük bir mərtəbədə olduğunu anlamayan və Məmunun bu hərəkətindən vəhşətə düşən Nofəri deyir, əqaid elminin alimləri bidətçi və İslam alimlərinin düşmənləridirlər. Əsl alim həqiqəti danmaz. Bunlar isə həqiqəti də danıb inkar edirlər. Allahın birliyinə dair sübut gətirdikdə deyirlər ki, biz bu sübutu qəbul etmirik. Deyəndə ki, Məhəmməd Səlavatullah Allahın peyğəmbəridir, deyirlər ki, sübut et. Bir sözlə, onlar təhlükəli adamlardır. Adamı çaşqınlığa salır və o qədər şübhəli sübutlar gətirirlər ki, axır adam məcbur olub öz dediyindən əl çəkir. Qurbanın olun, bunlardan özünü gözlə. İmam Rıza əleyhissalam təbəssüm edərək buyurur, Nofəri, qorxursan ki, birdən mənim sübutlarımı inkar edib məni çıxılmaz vəziyyətə salarlar? Öz dediyindən peşman olan Nofəri deyir, yox, Allaha and olsun ki, mən heç vaxt sənin üçün qorxmamışam. Ümid edirəm ki, Allah səni onların hamısına qalib edəcək. İmam Rıza əleyhissalam buyurdu, Nofəri, Məmunun öz işindən nə vaxt peşman olacağını bilmək istəyirsən? Nofəli, bəli deyə cavab verir. İmam Rıza əleyhissalam buyurur, Məmun mənim Tövrat əhli üçün Tövratdan, İncil əhli üçün İncildən, Zəbur əhli üçün Zəburdan, Sabilər üçün İbrani dilində, Zərdüştlər üçün Fars dilində, Roma imperiyasından gələnlər üçün öz dillərində və müxtəlif məzhəblərin nümayəndələri üçün də öz dillərində sübut gətirdikdən sonra bu işindən peşman olacaq. Bəli, hər dəstənin gətirdiyi sübutu ayrı-ayrılıqda batil etdikdən sonra mənim dediklərimi qəbul etdikdə Məmun əyləşdiyi xəlifəlik kürsüsünə layiq olmadığını anlayacaq. Onda artıq Məmun peşman olacaq. Əzəmətli Allahın köməyindən başqa heç bir qüvvə yoxdur. Nofəli deyir, səhər olacaq, Fəzil İbn Səhl İmam Rıza əleyhissalamın hüzuruna gəlib dedi, əmin oğlu Məmun səni gözləyir, cəmaat hamısı oradadır, bu barədə fikrin nədir? İmam Rıza əleyhissalam buyurdu, sən məndən qabaq get, mən də Allah qoysa gələcəyəm. Sonra durub dəstəmaz aldı, səbik şərbəti içib bizə də verdi, biz də ondan içdik. Sonra da birlikdə yola düşdük. Nəhayət Məmunun sarayına gəlib çatdıq. Məclis tanınmış və görkəmli şəxslərlə dolu idi. Məhəmməd İbn Cəfər İmam Sadiq əleyhissalamın oğlu və İmam Rıza əleyhissalamın əmsi də Bəni Haşimdən olan bir dəstə cəmaat da
bəzi ordu başçıları ilə birlikdə orada əyləşmişdi. İmam Rıza əleyhissalam içəri daxil olanda Məmun ayağa qalxır. Onun ardınca Məhəmməd ibn Cəfər və bütün Bəni Haşimdən olanlar ayağa qalxdılar. O Həzrət Məmunla bir yerdə oturdu. Ancaq qalanlar Məmun oturmaq icazəsi verənə qədər ayaq üstə qaldılar. Məmun bir qədər o həzrətlə şirin-şirin söhbət etdikdən sonra üzünü Məsihi katolikosuna tutub deyir: "Ey katolikos, bu mənim əmoğlum Əli ibn Musa İmam Rıza əleyhissalamdır. O bizim Peyğəmbərimizin qızı Fatimə səlamullahu əleyha və Əli ibn Əbu Talib əleyhissalamın övladlarındandır. Mən çox istəyirəm ki, onunla bir bəhs edəsən. Bəhsdə ədaləti də unutmayasan." Katolikos deyir: "Ey əmir əl-müminin, mən onunla necə bəhs edim? Axı biz müştərək bir fikrə gəlməmişik. O elə bir kitabdan sübut gətirəcək ki, mən onu qəbul etmirəm. Və elə bir peyğəmbəri qəbul edir ki, mən ona iman gətirməmişəm." Katolikosla bəhs. Bu vaxt İmam Rıza əleyhissalam sözə başlayıb buyurur: "Ey Məsihi, əgər sizin öz İncilinizdən sübut gətirsəm, qəbul edərsənmi?" Katolikos deyir: "İncilin buyurduğunu inkar edə bilərəmmi? Bəli, hətta mənim zərərimə də nəticələnsə qəbul edəcəyəm." İmam Rıza əleyhissalam buyurur: "Elə isə nə istəyirsənsə soruş, cavabını verim." Katolikos: "İsa əleyhissalam və onun kitabı barədə nə deyirsən? Bu iki şeydən hansınısa inkar edirsən?" İmam Rıza əleyhissalam: "Mən İsa əleyhissalamın peyğəmbər olmasına, onun kitabı İncilə, ümmətinə müjdə verdiyi və həvarilərin etiraf etdiyi bütün şeylərə inanır və onları qəbul edirəm. Lakin Məhəmməd səlavatullah peyğəmbərin peyğəmbərliyinə inanmayan, onun kitabı olan Qur'anı qəbul etməyən, onun haqqında ümmətinə müjdə verməyən İsa'nı qəbul etmirəm." Katolikos: "Qəzavət zamanı, yəni məhkəmə zamanı iki ədalətli şahiddən istifadə etmirsinizmi?" İmam Rıza əleyhissalam: "Edirik." Katolikos: "Elə isə onda öz məzhəbinizdən olmayan və şəhadətlərin məsihilər tərəfindən qəbul edilən iki nəfəri Məhəmməd səlavatullahın peyğəmbər olmasına şahid gətir. Eyni zamanda biz də öz məzhəbimizdən olmayan iki nəfəri şahid gətirək." İmam Rıza əleyhissalam: "Sən tamamilə ədalətə riayət etdin. Ədalətli və İsa ibn Məryəm əleyhissalamın nəzdində hörmətli sayılan bir şəxsi qəbul edərsənmi?" Katolikos: "Bu ədalətli şəxs kimdir, belə adını de görək?" İmam Rıza əleyhissalam: "Yuhənna deyiləmi barədə nə deyirsən?" Katolikos: "Bəh, o Həzrət Məsihin yanında ən sevimli şəxs olmuşdur." İmam Rıza əleyhissalam: "Sənə and verirəm, de görüm İncil Yuhənnanın İsa əleyhissalam mənə ərəb olan Məhəmməd səlavatullahın dini haqqında xəbər verib, özündən sonra belə bir peyğəmbərin gəlişi ilə müjdə verdi. Mən də öz növbəmdə onu həvarilərə müjdə verdim. Onlar da ona iman gətirdilər cümləsini bəyan edibmi?" Katolikos: "Bəli, Yuhənna Həzrət Muhammed səlavatullah haqqında belə bir rəvayət söyləyib və İsa əleyhissalamdan sonra bir nəfərin peyğəmbər olacağı, onun əhli beyti və canişini haqqında müjdə verib. Ancaq bunun nə vaxt olacağını deməmiş və onların adını çəkib bizlərə tanıtdırmamışdır." İmam Rıza əleyhissalam: "Əgər İncili oxuya bilən, orada Məhəmməd səlavatullah və onun əhli beyti və ümməti barədə olan ayələri qiraət edən bir şəxsi gətirsək, ona inanarsınızmı?" Katolikos: "Əlbəttə." İmam Rıza əleyhissalam Roma imperiyasından olan Nəstasa buyurur: "İncilin 3-cü sifrini, yəni hissəsini əzbərdən bilirsənmi?" Nəstas: "Bəli, bilirəm" deyə cavab verir. Sonra İmam əleyhissalam üzünü Yəhudilərin ən böyük alimi Rəsul Caluta tutub soruşur: "Sən də İncil oxuyursan?" Rəsul Calut cavab verir ki, "Bəli, oxuyuram." İmam Rıza əleyhissalam buyurur: "İncilin 3-cü sifrini aç bax. Əgər orada Məhəmməd səlavatullah və onun əhli beyti barədə bir şey yazılıbsa, onda mənim lehimə şəhadət ver. Yox, əgər yazılmayıbsa, onda şəhadət vermə." Sonra o həzrət İncilin 3-cü sifrini oxumağa başlayır. Məhəmməd səlavatullah adına çatdıqda dayanaraq üzünü Katolikosa tutub buyurur: "Ey Məsihi, sənə and verirəm Həzrəti Məsih və anası Məryəmə. De görüm, mənim İncildən xəbərdar olduğumu qəbul edirsənmi?" Katolikos bəli deyə cavab verir. İmam Rıza əleyhissalam: "Həzrəti Muhammed
salavatullah və onun əhl-i beyt və ümmətinin adını onun üçün qiraət etdikdən sonra buyurur: Ey Məsihi, nə deyirsən? Bu İsa İbn Məryəmin sözü deyilmi? Əgər təkzib etsən, İncilin bu barədə dediklərini, həmçinin Musa əleyhissalam və İsa əleyhissalamın hər ikisini danıb kafir olarsan. Katolikos, İncildə mənim üçün məlum olan şeylərin heç birini inkar etmir, hamısını qəbul edirəm. İmam Rıza əleyhissalam üzünü məclisdəkilərə tutub buyurdu: Hamınız şahidsiniz ki, o dediklərimi etiraf etdi. Sonra əlavə edib buyurdu: Nə sualın var, soruş. Katolikos, mənə İsa əleyhissalamın həvarilərindən danış, de görüm onlar neçə nəfər olmuşlar. Beləcə də Məsihi alimlərin sayını mənim üçün bəyan et. İmam Rıza əleyhissalam, agah olan şəxs barəsində sual etdin. Həvarilər 12 nəfər olmuş. Onların ən fəzilətlisi və biliklisi Luka olmuşdur. Hoşu qaldı Məsihi alimlərinin sayına, onlar 3 nəfər olmuşlar. Biri Bax vilayətindəki böyük Yuhanna, ikincisi Qirqisa vilayətindəki Yuhanna, üçüncüsü isə Hizazdakı Yuhanna. Peyğəmbər salavatullahın və əhl-i beytinin və ümmətinin adını da sonuncusu bilmiş. İsa'nın ümmətinə və Bəni İsrailə də Həzrət Muhammed salavatullahın gəlişini məhz o bəşarət vermişdir. İmam əlavə edib buyurdu: Ey Məsihi, and olsun Allaha, biz o İsa'ya inanırıq ki, o Muhammed salavatullaha iman gətirmişdi. Sizin Peyğəmbəriniz İsa əleyhissalamı olan təkcə iradımız budur ki, o az oruç tutur və az namaz qılırdı. Katolikos təəccüblə dedi: Allaha and olsun ki, bütün bildiklərini puç, işinin bünövrəsini zəiflətdin. Mən səni müsəlmanların ən bilikli şəxsi hesab edirdim. İmam Rıza əleyhissalam, məgər nə olub? Katolikos, deyirsən ki, İsa əleyhissalam az oruç tutub, az namaz qılırdı. Halbuki o həzrət bir gününü belə oruç tutmadan keçirməmiş, gecəni bir dəfə də olsun belə tam şəkildə yatmamış, bütün günlərini oruç tutub gecələrini ibadətlə keçirmişdir. İmam Rıza əleyhissalam, İsa əleyhissalam kimin üçün oruç tutub namaz qılırdı? Katolikos bir cavab verə bilməyib sükut edir. Çünki İsa əleyhissalamın bəndə olmasını bildirsəydi, bu fikir onun, yəni Həzrət İsa'nın Allah olması iddiası ilə uyğun gəlməzdi. İmam Rıza əleyhissalam, sənə başqa bir sualım var. Katolikos təvazökarlıqla dedi: Əgər bilsəm, cavab verərəm. İmam Rıza əleyhissalam, sən İsa əleyhissalamın ölüləri Allahın izni ilə diriltməsini inkar edirsənmi? Katolikos çıxılmaz vəziyyətə düşərək çarəsi kəsilib deyir: Bəli, inkar edirəm. Çünki ölüləri dirildən, anadan gəlmə kora, alaca xəstəliyinə tutulmuş şəfa verən şəxs Allah olub, bu məqama layiqdir. İmam Rıza əleyhissalam, Həzrət Əl-Yəsəə də bu işləri görürdü. O suyun üzərində yol gedir, ölüləri dirildir, kör və alaca xəstəliyinə tutulmuşlara şəfa verirdi. Ancaq onun ümməti heç də onu Allah bilib ona ibadət etmədi. Hizqil Peyğəmbər də İsa kimi ölüləri dirildirdi. Sonra o, Həzrət üzünü Yəhudilərin alimi Rəsul Caluta tutub buyurdu: Buxtun Nəsir Beytül-Müqəddəslə mübarizə apararkən, Bəni İsrail əsirlərini Babilə gətirdikdən sonra Allah Taala'nın Hizqil Peyğəmbəri onların ölülərini diriltmək üçün oraya göndərməsini Tövratda oxumusanmı? Bunu haqqı dananlardan başqa kimsə inkar edə bilməz. Rəsul Calut, biz də bunu eşitmişik və bilirik, deyə cavab verdi. İmam Rıza əleyhissalam, doğru deyirsən deyib əlavə etdi: Ey Yəhudi, götür Tövratın bu sifrinə bax. O Həzrətin özü isə Tövratdan bir neçə ayə oxumağa başladı. Yəhudi İmam əleyhissalamın bu hərəkətindən mat-məəttəl quruyub qalmışdı. Sonra İmam Rıza əleyhissalam üzünü Məsihiyyə tutub, İslam Peyğəmbəri salavatullahın bəzi ölülərin o Həzrətin əmri ilə dirilməsi, bəzi çarəsiz xəstələrin o Həzrətin vasitəsilə şəfa tapmasına aid olan möcüzələrindən bir neçəsini sayaraq buyurdu: Bununla belə biz heç vaxt Həzrət Muhammed salavatullahı Allah bilməmişik. Əgər siz bu kimi möcüzələrə görə İsa əleyhissalamı Allah bilirsinizsə, onda gərək Əl-Yəsəə və Hizqil Peyğəmbəri də öz məbudunuz hesab edəsiniz. Çünki onlar da İsa Peyğəmbər kimi ölüləri dirildirdi. Həmçinin İbrahim Peyğəmbər də bir neçə quşun başını kəsib onları ətrafdakı dağların başına qoyur.
Sonra onları özünə tərəf çağırdıqda, hamısı dirilib ona tərəf uçmağa başlayır. Eləcə də Musa Peyğəmbər onunla Tur dağına getmiş və ildırım çaxması nəticəsində ölmüş 70 nəfəri diriltmişdi. Sən bunları inkar edə bilməzsən. Çünki Tövrat, İncil, Zəbur və Quran bunlar haqqında söhbət açmışdır. Onda adları çəkilən bu şəxslərin hamısını öz Allahımız bilməliyik. Cavab verməyə söz tapmayan Məsihi Katolikosu təslim olub deyir: həqiqət səndəyəndir və Allahdan başqa heç bir tanrı yoxdur. Sonra İmam Rıza əleyhissalam Məsihi və Yəhudi alimlərindən Əş'iya Peyğəmbərin kitabı haqqında sual etdi. Məsihi alim cavab verdi ki, mən onun haqqında yaxşı bilirəm. İmam Rıza əleyhissalam buyurdu: Əş'iya Peyğəmbərin mən ulağa minmiş və əyninə nurdan paltar geyinmiş bir nəfəri Həzrəti Məsih əleyhissalama işarədir. Dəvəyə minmiş və nuru ay işığı kimi olan bir başqa bir nəfəri Həzrəti Muhammed Səlavatıllaha işarədir, gördüm deyə buyurduğu cümləsini xatırlayırsanmı? Onlar, bəli, Əş'iya əleyhissalam belə bir cümlə buyurmuşdur, deyə cavab verdilər. İmam Rıza əleyhissalam əlavə edib buyurdu: Ey Məsihi, İncildə İsa əleyhissalamın, mən sizin və öz tanrımın hüzuruna gedirəm. Barqrita yaxud Farqrita gəlib mənim haqqımda doğru şəhadət verəcək. Necə ki, mən onun barəsində doğru şəhadət vermişəm və hər şeyi sizin üçün açıqlayacaq deyə buyurduğunu qəbul edirsənmi? Katolikos İncildən dediklərinin hamısını qəbul edirik deyə cavab verir. Sonra İmam Rıza əleyhissalam İncil barədə ilk əsr İncilin itib batması və sonradan Mark, Luka, Yuhanna və Mattanın tərəfindən 4 İncil yazılması, bu İncillər hal-hazırda mövcud olub, Məsihlərin müqəddəs kitabları hesab olunur barədə söhbət edib, Katolikosun sözlərində bəzi ziddiyyətlərin olduğuna işarə etdi. Katolikos tamamilə özünü itirmiş və heç bir çıxış yolu qalmamışdı. Buna görə də İmam Rıza əleyhissalam bir daha ona nə sualın var soruş deyə buyurduqda, o daha heç bir sual verməyib, dedi, qoy indi başqası sual versin. And olsun Allaha ki, müsəlmanlar arasında sənin kimi bir şəxsin olmasına heç inanmazdım.